Sabahınız xeyir olsun. ATV Səhərin dəyərli və daimi izləyiciləri xoş gördük. Bu gözəl yaz səhərində hər birinizə xoşbəxt olacağınız bir gün diləyirik. Deyirlər, insan əlində tutduqlarının qədrini biləndə bax o zaman doğrudan da xoşbəxt olur. Odur ki, gəlin əlimizdə var olan nemətlərin qədrini bilək, pozitiv düşünək ki, günümüz də bu əhval ruhiyyədə davam etsin. Bəli, həftənin ilk günü salamlayırıq sizi. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Ümumiyyətlə, günü səmərəli yaşamaq üçün müəyyən qədər informasiyalı olmaqda fayda var. Bu lazımı informasiyalarla isə günə uğurlu başlamaq üçün sizi biz tanış eləyəcəyik. Nə lazımdırsa, nə məlumat lazımdırsa bizdən ala bilərsiniz. Yaxın 2 saat ərzində isə sizin də biz olacağıq. Mən Tural Əzimov. Və mən Jalə Həsənli. Bəs bu 2 saat ərzində bizdən nələri görüb, nələrdən xəbərdar olacaqsınız? Gəlin qısaca bəzi məqamlara nəzər salaq. Bugün Moskvada Azərbaycan, Ermənistan, Rusiya Xarici İşlər Nazirlərinin üç tərəfli görüşü keçiriləcək. Görüşdə Azərbaycanın işğal olunmuş ərazilərinə dair məsələ müzakirə olunacaq. Görüş ərəfəsində Ermənistanda hərbi xunta daxilində parçalanma, bir-birlərinə zidd bəyanatlar gündəmdən düşmədi. Siyasi şərhçilər bəyan edir ki, bununla gülünc formada özünü göstərməyə çalışan Ermənistan həm də görüş öncəsi danışıqlar prosesinə zərbə vurmağa çalışır. Hər dəfə görüş ərəfəsində ya Paşinyan, ya onun müdafiə naziri görüşün keçirilməsini şübhə altına sala biləcək, üstəlik də aranı qızışdıra biləcək fikirlər səsləndirirlər, müharibəyə çağırışlar edirlər və beləliklə də bu ölkədə ümumiyyətlə vahid komanda sisteminin, ondan sonrasında diplomatiyanı dəqiq bilən insanların olduğunu bütün bu deyilənlər ciddi şübhə altına alır. Ona görə də mən 15 apreldə Moskvada keçiriləcək görüşə bir xeyli ehtiyatla yanaşıram. Bu görüşün nazirlər arasında tanışlığı daha da dərinləşdirəcəyinə ümid edirəm. Ermənistan Xarici İşlər Naziri Zöhrab Nasakanyan bu vəzifədə yenidir. Ümid edirəm ki, nazirlər sülh üçün şəraiti daha da yaxşılaşdırmağı müzakirə edəcəklər. O ki, qaldı Paşinyana, o hələ də Qarabağ klanından olan insanlarla mübarizə aparır. O ki, qaldı hədələyici bəyanatlara, məncə güclü görünməyə çalışıblar. Amma biraz şişirtməyə yol veriblər. 11-cilərin imtihan həyəcanı davam edir. Həftə sonu Respublikanın 27 şəhər və rayonunda təhsil alan 28.919 şagirdin biliyi sınağa çəkilib. İmtihanda şagirdlərin bilik və bacarıqlarını yoxlamaq məqsədi ilə tədris dili, riyaziyyat və xarici dil fənləri üzrə ümumilikdə 85 tapşırıq təqdim edilib. Buraxılış imtihanları bu həftə digər bölgələrdə də keçiriləcək və yekunlaşacaq. Davam edirik. Facebook, Instagram və WhatsApp-ın işində problemlər yaranıb. Trendi məlumatına görə bu barədə populyar internet resurslarda problemləri izləyən Down Detector portalı xəbər verib. Məlumata əsasən istifadəçilər profilə daxil olmaqda, yazışmaqda və proqrama qoşulmaqda problemlərlə üzləşiblər. Problemlər Azərbaycanla yanaşı Böyük Britaniya, Fransa, İtaliya, Yunanistan və Çexiyada da müşahidə edilib. Kənd təsərrüfatının inkişafı ilə bağlı yeni dövlət proqramları hazırlanır. Kənd təsərrüfatı naziri İnam Kərimov ATV Səhərə eksklüziv açıqlamasında bildirib ki, məqsəd məhsuldarlığı artırmaqdır. Cənab Prezidentin tapşırığına əsasən digər dövlət proqramları hazırlanmaqdadır. Əsasən də prioritet istiqamətlərdən biri heyvandarlığın inkişafı ilə bağlı dövlət proqramının layihəsi hazırlanmaqdadır. Taxılçılığın inkişafı ilə bağlı, o cümlədə meyvəçiliyin inkişafı ilə bağlı dövlət proqramları hazırlanmaqdadır. Ona görə də əsas məqsəd növbəti illərdə yenə də əsas məşğulluğun burada təmin edilməsi, yüksək məhsuldarlığın əldə edilməsi, yəni strateji hədəflər bundan ibarətdir. İxrac potensialımızın artırılmasıdır. Bir müddətdən sonra işsiz iş üçün heç bir qapını döyməyəcək. Yeniliyi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ATV Səhərə eksklüziv müsahibəsində bildirib. Elektron məşğulluq sisteminin yaradılması idi ki, artıq bu ilin aprel ayında bu da fəaliyyətə başlayacaqdır. Artıq bütün işə götürənlərimiz və işçilərimiz hər hansı bir dövlət qurumunun qapısını döymədən birbaşa bir-birinlə kontaktda ola biləcəklər. İstənilən işsiz və ya iş axtaran birbaşa özü vakansiyalara müraciət edə biləcəkdir. Eyni zamanda istənilən işə götürən də Azərbaycanda olan bütün işsiz və iş axtaranların bazasına birbaşa çıxış əldə edəcəkdir.
Paytaxtın Nizami rayonunda yerləşən Diqlas Ticaret Mərkəzindən sahibkarların mallarının çıxarılması prosesi artıq başa çatıb. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov ATV-yə eksklüziv açıqlamasında bildirib ki, yanğın nəticəsində zərər çəkən sahibkarlara maddi yardımın verilməsi davam edir. Bugünə qədər 340 sahibkara məxsus mal ticaret mərkəzindən çıxarılaraq zərər dəyməmiş mallar akt əsasında sahibkarlara təqdim olundu. Ziyan dəyməmiş mallar isə aidiyyəti üzrə aktlaşdırılaraq bu məqsədlə ayrılmış ambara göndərilir ki, növbəti mərhələdə qiymətləndirilsin, dəyməmiş ziyan hesablansın. Eyni zamanda sahibkarlara maddi yardımın göstərilməsi istiqamətində işlər gedir. Bugünə qədər 288 sahibkara 1.360.000 manat vəsait onların bank hesablarına köçürülmüşdür. Əlavə olaraq 53 sahibkara da 240 mindən artıq vəsaitin köçürülməsinə bağlı qərar qəbul edilmişdir və qısa müddətdə həmin vəsait onların hesabına köçürüləcəkdir. Ölkəmizdə ilk dəfə olaraq virussuz kartof toxumlarının tədarükünə başlanılıb. Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunun direktoru Elmar Allahverdiyev bildirib ki, bu toxumlar həm də məhsuldarlığı ilə seçilir. Düzlərmə qabiliyyətinə görə, digər keyfiyyətlərinə görə ən yüksək səviyyəli reproduksiyalı toxum hesab olunur. Hal-hazırda bu yığılan kartofları daha sonra biz birinci mərhələdə Tovuz rayonunun Sarıtalı bölgəsində göndərəcəyik. Dəniz səviyyəsi 1200 metr yuxarıda, yüksəklikdə kartof toxumçuluğu üçün əlverişli şəraitdə bu toxumlar əkiləcək və ondan superelit reproduksiyalı kartof toxumları əldə olunacaqdır. Daha sonra isə həmin superelit toxumlar elit reproduksiyalı toxumların alınması üçün əkiləcək və beləliklə əldə olunmuş elit toxumlar sertifikatlı kartof toxum istehsalçılarına paylanacaqdır. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti qadın maşinist işə götürüb, qatar maşinisti peşəsində qadınların seçilməsi Metropoliten tarixində ilk dəfə qeydə alınır. Qurumun mətbuat xidmətindən verilən məlumata görə, ondan artıq qadın maşinist kimi çalışmaq üçün müraciət etsə də, onların arasından yalnız Günay Həbibli seçilib. Və o, Bakı Metropoliteni tarixinə ilk qadın maşinist kimi işə götürülüb. Təlim-tədris prosesi gedişində ən yüksək nəticə göstərən Günay buna qədər hərəkət xidmətində qatarları qəbul edib yola salan növbətçi vəzifəsində çalışıb. İnsanın ümumiyyətlə bacara bilmədiyi iş yoxdur. Əgər öz məqsədin varsa, insan hər bir işi bacarır. Qatarları qəbul edib yola salan növbətçi işlərdim. Maşinistlərin iş rejimi gözümün qabağında bu qədər məsuliyyətli işlə məşğul olmaqlarına baxmayaraq hər birinin simasında gülüş əksi olmurdu. Sərnişinləri qorumaq, hərəkətin təhlükəsizliyini təmin etməyi gördükcə daha da bu sahəyə olan marağım artdı və gələcəkdə daha da artacağına inanıram. Bəli, Günay xanım bir daha göstərdi ki, qadın böyük qüvvədir, istədiyi yerdə, istədiyi peşədə uğur qazana bilər. Yo, o sözsüz, yəni ki, hal-hazırda müasir dövrdə istənilən peşə sahəsində, məsələn, hətta hüquq mühafizə orqanlarında da qadınlar rütbə yüksəlir, çatır, hətta gözlənilməz bir, məsələn, bəziləri üçün gözlənilməz görünsə də, yəni bu var da, yəni bu faktiki olaraq müasir dövrdə bu var, amma qatar sürmək, qatar idarə etmək sözün əsl mənasında mənə elə gəlir ki, o qədər rahat deyil, amma bəziləri var ki, fikirləşir ki, iki dənə dəmirdir, düz yoldu, vəssalam, düz yolda bir o başa gedirsən, heç döndərməyə də ehtiyac yoxdur, yəni bir o başa gedirsən, çatdın o başa, keçirsən qatarın bubisi başına, bir də sürürsən. Turalmanı maraqlıdır, bilirsən nə? Bəzi bəylər var ki, deyirlər, qadın heç maşın sürə bilmir, nəinki qatar. Bax, onlar metrodan görəsən necə istifadə eləyəcəklər. Onu düz deyirlər, əksər qadın, gəl etiraf eləyək ki, əksər qadınlar maşın sürməkdə biraz çətinlik çəkirlər. Mənə elə gəlir, hər halda bir sürücü. Məncə də bu, sadəcə sənə elə gəlir. Biz də davam edirik. 26-28 aprel tarixlərində Bakının mərkəzi küçələrində baş tutacaq Formula 1 üzrə Azərbaycan Qran Prisi yarışları zamanı Bakı Metropoliteni gücləndirilmiş iş rejimində çalışacaq. Belə ki, 3 gün ərzində metronun bəzi stansiyalarında iş rejimi gecə saat 2-yə kimi uzadılacaq. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovun sözlərinə görə zərurət yaranacağı təqdirdə ehtiyat qatarlar xəttə buraxılacaq. Hər il olduğu kimi bu ildə Bakı Metropoliteni Formula 1 yarışlarında nümunəvi xidməti ilə fərqlənəcək. Xüsusi qeyd edim ki, yarışların keçiriləcəyi şəhər mərkəzi istiqamətində olan İçəri şəhər, sahil və 28 may stansiyalarında zərurət yaranacağı təqdirdə gecə saat 2-yə qədər sərnişinlər qəbul olunacaq və mənzil başına rahat təhlükəsiz şəkildə çatdırılacaqlar. Bundan əlavə, ümumiyyətlə həmin günlərdə, aprel ayının 26-28 tarixlərində Bakı Metropolitenində
Formula 1 yarışları ilə əlaqədar müvafiq tədbirlər görülüb, ehtiyat qatarlar da nəzərdə alınacaq və zərurət yaranacağı təqdirdə həmin qatarlar da xəttə buraxılacaq. Formula 1 yarışını sürət həvəskarları səbirsizliklə gözləyirlər ki, o Bakı küçə möhtəşəm Bakı treki var. Yəni şəhərin o yuxarıdan görüntüsündə şəhəri bütün görmək mümkündür də. Yəni o ərazini əsas olaraq dəniz qərarı. Sən özün iştirak edəcəksən orada. Çalışacağıq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən respublikada əlilliyi olan vətəndaşlara reabilitasiya xidməti göstərən bərpa mərkəzlərinin yenidən qurma işləri həyata keçirilir. Əlilliyi olan şəxslər bu mərkəzlərdə fərdi reabilitasiya proqramları əsasında müalicəyə cəlb olunacaqlar. Qeyd edək ki, bu il Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Xidmətinin nəzdində Şəki, Şirvan, Lənkəran və Xaçmaz şəhərlərindəki bərpa mərkəzlərində, eləcə də əlilliyi olan şəxslər üçün Şağan müalicə pansionatında da əsaslı təmir və yenidən qurma işlərinə başlanılması nəzərdə tutulub. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova ATV səhərə bildirib ki, yeni reabilitasiya mərkəzləri də yaradılacaq. Hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Xidmətinin nəzdində Sumqayıt, Yevlax və Naftalan əlillərin regional bərpa mərkəzlərində, eləcə də Mərdəkan qəsəbəsində yerləşən müalicə pansionatında əsaslı təmir və tikinti işləri davam etdirilir. Əlilliyi olan vətəndaşlara reabilitasiya xidmətlərinin daha səmərəli təşkili üçün qeyd olunan mərkəzlər yenidən qurma tədbirlərindən sonra ən son avadanlıq və müasir infrastrukturla təmin olunacaq. Adı çəkilən bu bərpa mərkəzlərinin təxminən cari ilin sonuna qədər istifadəyə verilməsi planlaşdırılır. Cari ildə Şəmkir və Qəbələ rayonlarında, 2020-ci ildə isə Bakı şəhəri Xəzər rayonu, Quba, Xaçmaz, Masallı, Lənkəran və Ağcabədi rayonlarında yeni uşaq bərpa mərkəzlərinin tikintisi planlaşdırılır. Çexiya Respublikasının Azərbaycandakı səfirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Dövlət Turizm Agentliyi və İsmaili Regional Mədəniyyət İdarəsinin birgə təşəbbüsü ilə 2 milli parkda Şahdağ və Hirkanda aparılan nişanlanma işləri artıq yekunlaşıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Arzu Səmədovanın sözlərinə görə ilin sonuna qədər bütün milli parkların nişanlanması planlaşdırılır. Demək, hər iki milli parkda, yəni Şahdağ və Hirkan milli parklarında 14 kilometrlik turist cığırları çəx modelinə uyğun nişanlanmışdır. Burada məqsəd nədən ibarətdir? Məqsəd demək ki, turizm marşrutlarında insanların hərəkətini asanlaşdırmaq və turist marşrutlarının beynəlxalq standartlara cavab verməsi ilə bağlıdır. İlk olaraq demək ki, Hirkan və Şahdağ milli parkının İsmailı bölgəsində bu işə başlanıldı və daha sonrası bu çəx modelinin digər milli parklara tətbiq olunacağı gözlənilir. Bütün milli parklarda gözlənilir. Yəni, bu işin aparılması ilin yekununa qədər yəqin ki, digər milli parklarda da bu tətbiq olunacaq. Növbəti xəbərimiz də elə milli parklarda, qoruqlarda zamanını keçirib, eyni zamanda maariflənməyi də istəyən tamaşaçılarımız üçündür. Aprelin 18-i ölkə ərazisində bəzi qoruqlarda açıq qapı günü keçiriləcək. Beynəlxalq abidələr və tarixi yerlər günü münasibəti ilə keçirilən bu tədbir çərçivəsində Dövlət Turizm Agentliyinin tabeliyində olan qoruqlara giriş pulsuz olacaq. Qurumun media və ictimaiyyətlə əlaqələr sektorunun nümayəndəsi Gülnar Mustafayevanın ATV Səhərə verdiyi məlumata əsasən bu cür tədbirlər davamlı olaraq keçirilir və əsas ölkənin qoruqlarının tanıdılması və maarifləndirmə məqsədi daşıyır. Bunlar Yanardağ, Ateşgah, Paskal, Lahı, Çıxınalıq, Yuxarıbaş və Kiş qoruqlarıdır. Bu 7 qoruğun hamısında 18 aprel tarixində saat 10-dan axşam saat 7-yə qədər giriş ödənişsiz olacaq həm yerli, həm xarici turistlər üçün. Bu günün beynəlxalq əhəmiyyət daşıması UNESCO-nun tarixi abidələrin qorunması, konservasiyası, təbliğatını aparması məqsədini daşıyır. Biz də Azərbaycanın mədəni irsinin qorunmasını, təbliğatının, mühafizəsinin həyata keçirilməsi üçün həm yerli, həm də xarici turistlərimiz üçün bu cür imkan yaratmışıq. Bəli, bu gün aprelin 15-ci günü yaşayırıq. Bəli, artıq ayı tam ortasına gəlmişik. Bəli, hər günün özünə məxsus tarixçəsi var. Yəni, elə gün var ki, həmin günə müəyyən dünya əhəmiyyətli hadisələr düşüb. Elə adamlar da var, adlarla bağlıdır konkret ki, həmin gün həmin adlarla xatırlanır. Bəs bugün görəsən, düzdür. Bəs görəsən, bu yeniliklər hansılardır? Tarix bugünü yaddaşına necə həkk edib, onlara bir yerdə nəzər salaq. Bəli.
1985-ci il aprelin 15-i görkəmli oftalmoloq, alim, əməkdar elm xadimi, tibb elmləri doktoru Zərifə xanım Əliyevanın anım günüdür. Müxtəlif göz xəstəliklərinin müalicə və profilaktika tədbirlərinin işlənib hazırlanması istiqamətində fəaliyyət göstərən Zərifə xanım 150-dən çox elmi əsərin, 10 monoqrafiyanın, 12 səmərələşdirici təklifin və bir ixtiranın müəllifidir. 1981-ci ildə apardığı elmi tədqiqat işlərinin uğurlu nəticələrinə görə keçmiş ittifaqın oftalmologiya sahəsində ən mötəbər mükafat olan SSRİ Tibb Elmlər Akademiyasının Averbax adına mükafatına layiq görülüb. Zərifə Əliyeva həmin mükafata layiq görülən ilk qadın alimdir. Bununla yanaşı, dünya miqyasında irida diagnostikaya aid kitabların da ilk müəllifidir. 1992-ci ildən etibarən 15 aprel ekoloji biliklər günü kimi qeyd olunur. Ekoloji savadlanmaya və insanlarda ekoloji mədəniyyətin formalaşmasına xidmət edən bu gün çərçivəsində həm də ətraf mühitin vəziyyəti barədə ictimaiyyət məlumatlandırılır. 15 aprel Ümumdünya Mədəniyyət Günüdür. İlk dəfə 1998-ci ildən qeyd olunmağa başlanan Beynəlxalq Mədəniyyət Günündə bir sıra ölkələrdə müxtəlif tədbirlər keçirilir, nadir incəsənət inciləri təqdim olunur. 1912-ci il aprelin 15-də dünyanın ən böyük gəmisi olan Titanic icebergdə toqquşaraq batıb. Okeanda ilk səyahəti zamanı qəzaya uğrayan bu gəminin göyərtəsindəki 1316 sərnişin və 908 heyət üzvündən yalnız 705 nəfəri xilas ola bilib. 1923-cü il aprelin 15-dən etibarən insulin bütün şəkər xəstələrinə tətbiq olunmağa başlayıb. Şəkərli diabet xəstəliyinin müalicəsində geniş istifadə olunan insulin qandakı qlukozanın qaraciyər və əzələ toxumalarına keçməsini tənzimləyən zülal hormonudur. 1951-ci il aprelin 15-i həm də ilk rəsmi dünya gözəl yarışının keçirilməsi ilə yadda qalıb. Londonda keçirilən və 30 xanımın iştirak etdiyi bu yarışmada dünya gözəli tituluna İsveçrəli Kiki Hakkinson layiq görülüb. 1452-ci il aprelin 15-də İtaliyalı rəssam, filosof, alim Leonardo da Vinci anadan olub. Leonardo da Vinci'nin əsərləri rəssamlığın nəzərə əsaslarının əks olunduğu misilsiz elmi mənbə hesab olunur. Aprelin 15-i Rusiyalı müğənni, aktrisa və bəstəkar Alla Pugaçovanın doğum günüdür. 1949-cu ildə anadan olan Pugaçova təqribən 15 il ərzində ilin ən yaxşı müğənnisi titulunun əlində saxlayıb. Repertuarına 500-dən çox mahnı daxil olan müğənni səhnə fəaliyyət ərzində yüzlərlə uğurlu konsert verib, müxtəlif mötəbər mükafatlara layiq görülüb. Səhər saatlarında sevmədiyiniz insanla rastlaşacaqsınız. Bu hadisənin əhvalınızı korlamasına icazə verməyin. Planlaşdırdığınız işləri öz axarı ilə davam edin. Günorta saatlarında ailə üzvlərinizdən sevgi, ətrafı və təriflər eşidəcəksiniz. Bugün rəhbərlik tərəfindən mükafatlanma da gözlənilir. Buğa, səhətinizə, xüsusən də sinir sisteminizə fikir verməlisiniz. Bunu bacardığınız təqdirdə qalan işləriniz qənaət bəxş olacaq. Büdcənizdə artım da gözlənilir. Romantik münasibətlərdəki soyuqluq davranışınızı nəzərdən keçirməyə vadar edəcək. Şəxsi münasibətlərinizə kənar şəxslərin müdaxilə etməsinə imkan verməyin. Əkizlər, bugün sözlər yox, əməllər önəmlidir. Plandan kənar alış-verişləri təxirə salın. Kredit öhdəlikləri və ya borcu olan əkizlərin maliyyəni bu istiqamətə yönətmələri məsləhət görülür. Əks halda nüfuzunuz şübhə altına düşə bilər. Günün ikinci yarısı işgüzarlıq baxımından daha məhsuldar olacaq. Soyuq dəymələrdən özünüzü gözləyin. Xərçəng, günün işlərini əvvəlcədən planlaşdırın, mühüm olanları ön plana çəkin. Unutqanlıq ciddi problemlər yarada bilər. Biznes və maliyyə məsələləri ilə bağlı müzakirələrdə sadəlövrlüyə yol verməyin. Şübhəli məsləhətlərə inanmayın. Günün ikinci yarısında əhvalınızı yüksəltmək üçün alış-verişə çıxa bilərsiniz. Şir, səhətinizə diqqət yetirsəniz, gün ərzində başqa narahatçılığınız olmayacaq. Nahardan sonra sevindirici xəbərlər və ya ürəyinizcə olan təkliflər alacağınıza şübhə etməyin. İşgüzar əlaqələrin genişlənməsi gözlənilir. Axşam saatlarında yaxınlarınızla bağlı vacib qərar qəbul etməli olacaqsınız.
Qız, qarşınızda adi bir gün durur. Zərərli vərdişləri tərgitməyə başlamaq üçün münasib zamandır. Səfər və istirahət planlarınız təxirə düşəcək. Məyus olmağa dəyməz. Zamanla daha maraqlı ideyalarınız formalaşacaq. Tərəzim, kommersiya fəaliyyətində uğur istisna deyil. Məqsədə çatmaq üçün səy göstərin. Sərfəli anlaşmalara nail olmaq, yeni layihənin reallaşmasına başlamaq olar. Müstəqil çalışın. Yaşlı qohumlarla ünsiyyət, ailəvi tədbirlərin təşkilatı üçün pis gün deyil. Qəfil, romantik etiraf istisna deyil. Şəxsi həyatınızda köklü dəyişiklik başlana bilər. Əqrəb, günün hadisələri sizi təlaşa salmasın. Vəziyyətdən çıxış yolunu tələsik qərarlarda görməyin. Günün ikinci yarısında işdə ciddi problem yarana bilər. Diqqətli və səbirli olun. Yaxınlarla ünsiyyət, istirahət üçün axşam saatlarını seçin. Oxatan, cəsarətli işgüzar layihələr peşəkar fəaliyyətdə dəyişiklik üçün münasib gün deyil. Çalışın hərəkətlərinizə əlavə diqqət cəlb etməyəsiz. Maddi çətinliklər mümkündür. Sevdiyiniz insan da bugün sizə anlayışla yanaşmaq əvəzinə daha çox ittiham etməyə meyilli olacaq. Oğlaq, bugün yalnız qalmaq istəyiniz mümkün olmayacaq. Sizə xoş olmayan, hətta sinirlərinizə toxunan hadisələrin mərkəzində olacaqsınız. Mürəkkəb məsələləri, başqalarının problemlərini həll etmək tələb olunacaq. Xeyli xərcinizin çıxacağı da istisna deyil. Bu bürc altında doğulanların iri məbləğdə borc verməsi də gözlənilir. Dolça, uğurlu gündür, işləriniz alınacaq. Nəticənin xeyir gətirəcəyini nəzərə alıb, əzmkarlığınızı daha da artırmalısınız. Amma aldığınız təkliflərə düşünmədən razılıq verməyin. Sənədləşmələrdə sayıqlığı itirməyin. Etibarınızdan istifadə edib sizi aldada bilərlər. Yersiz şübhələriniz şəxsi münasibətlərdə gərginlik yaradacaq. Balıqlar, aktual məsələlərin və maliyyə problemlərinin həllini günün ilk yarısına təyin edin. Çoxdan başladığınız işi tələsmədən, amma məntiqli şəkildə başa vursanız, yaxşı nəticələr əldə edəcəksiniz. Günün ikinci yarısında kiçik təmir işlərinə də vaxt ayıra bilərsiniz. İnteryerdəki dəyişikliklər ürəyinizcə olacaq. Sevdiyiniz insanların sizə qonaq gəlməsi əhvalınızı xeyli yüksəldəcək. Yunan-Roma güləşində təmsilçilərimizdən Avropa çempionatında ən böyük nəticəni İslam Abbasov qazandı. Startda Alman rəqibinə qalib gələn güləşçimiz 8-1 finalda Olimpiya çempionu olan Rusiyalı həmkarını da üstələdi. İslam növbəti mərhələdə Ermənistan, sonra isə Belarus idmançılarını sıradan çıxardı. Ardıcıl 4 qələbədən sonra finala vəsiyə qazanan Abbasov həlledici görüşdə son Olimpiadanın gümüş medalçısı, dünya və Avropa çempionu Jan Belenyukla üz-üzə gəldi. İlk hissəni minimal fərqlə öndə bitirən Abbasov ikinci hissədə buraxdığı bir səhvin qurbanı olaraq gümüş medalla kifayətləndi. Dünya və Avropa çempionu Eldəniz Əzizli təsəlli verici görüşdə uğur qazanmaqla bürünç medala layiq görüldü. 63 kilogramda çıxış edən Talih Məmmədov da fəxri kürsünün 3-cü pilləsində yüksəldi. Ümumilikdə 1 gümüş, 2 bürünç medal qazanan Azərbaycan güləşçiləri komanda hesabında Rusiya və Türkiyəni irəli buraxaraq 3-cü yeri tutdu. İdmançılar üçün növbəti uğurlar və nailiyyətlərlə yadda qaldı. Hər zaman bayrağımızı yüksəklərə qaldıran güləşçilərimiz bu dəfə Avropa çempionatından üzü ağ dönüblər. Sərbəst güləşçilərimiz ümumilikdə 6 medal qazanıblar. Bu barədə isə daha ətraflı Azərbaycan Güləş Federasiyasının vitse-prezidenti Firdovsi Umudov və komandamızın kapitanı 3 qat Avropa çempionu Cəbrail Həsənovla söhbətimizi davam etdirəcəyik. Sabahınız xeyir olsun, xeyir olsun. Xoş gəlmisiniz. Və ilk öncə təbrik edirik. Təbrik edirik, uğurlarınız bol olsun deyirik. Firdovsi müəllim, Avropa çempionatından danışaq, yəni bu son yarışdan. Avropa çempionatına necə hazırlaşmışdıq, hədəfimiz nə idi və uğurlu hesab edib, yəni hədəfimizə çatdıqmı? Əvvəla, mən sizə təşəkkürümü bildirirəm. Dün gülək sevərləri, tamaşaçılarımızı salamlayıram hər birinə. Öz minnətdarlığımı bildirirəm ki, hər zaman bizlərin qələbələrinə sevinirdilər. Bizlərlə bir yerdə olubdular, dəstək olubdular və sizlər də çox sağ olun ki, bizi dəvət eləmişsiniz. Gününüzdə uğurlu, xeyirli olsun inşallah. Əlbəttə ki, yəni Avropa çempionatında qazanılan uğur tək biz güləşçilərin də ümumi Azərbaycanımızın uğurudur, dövlətimizin uğurudur. Bu hər birimizin uğurudur və güləşçilərimizlə də yarışa hazırlaşanda biz maksimum nəticə qazanmağa qarşımıza məqsəd qoymuşduq. Bütün hər yarışda olduğu kimi. Burada da 6 medal qazandı güləşçilərimiz. 3 qızıl, 1 gümüş, 2 bürünç medalımız oldu. Bu da sözün əsl mənasında çox uğurlu nəticə idi ki, doğrudan da
etimadı güləşçilərimiz sağ olsunlar, hər biri doğrultdular və ümumi federasiyamızın bu işin nəticəsi idi ki, bu günləri sərbəst güləşçilərimiz birinci yarışın başlanğıcında öz sözlərini dedilər. İstər Cəbrail Həsənov, istər Hacı Əliyev, istər Şərif Şərifov, Ağasöy Mustafayev, Mahir Əmraslanov, Nur Məhəmməd Hacıyev, yəni deyilən tapşırığı vaxtı-vaxtında yerinə yetirdilər və uğurlu nəticə qazandılar. 3 qızıl medalımızın 3-ü də tarix yazdı qazanan güləşçilərimiz. Yəni güləş tarixində istər Cəbrail də, Hacı bilirsiniz ki, 3 qat dünya çempionu olmuşdu, 3 qat Avropa çempionu, artıq onun Olimpiya çempionluğu qalıbdır. İnşallah onu da qazanar Allahın köməkliyindən. Cəbrail də komandanın kapitanı kimi doğrudan da o bilirsiniz, o lokomotiv olur. O da öz sözünü dedi və o uğurlu nəticəsindən o əzimkarlıq göstərdi. O gürcü güləşçisindən güləşəndə də orada son saniyələrdə o sözünü dedi. Şərif Şərifov artıq Azərbaycan güləş tarixində həm Avropa, həm dünya, həm Olimpiya çempionu kimi o nəticəsini qazandı və Ağasöy Mustafayevi mən xüsusi qeyd eləmək istəyərdim. Mən bilirsiniz, o rəqibin titulundan asılı olmayaraq o ilk gənclər arasında məsəl üçün nəticə qazanmışdı. Böyüklər arasında Avropa çempionatında uğur qazanmaq yəni bizi çox sevindirdi və 2 qat dünya çempionu qalib gəldi və bir rus güləşçisinə və Safaryana Ermənistan təmsilçisi David Safaryan üzərində Avropa dünya çempionu üzərində onun qələbəsi doğrudan da bizləri çox sevindirdi. Ümumilikdə yəni komandanın çıxışı çox bizim üçün yəni qənaət bəxş idi. Bu yenə yaxşı ki vurğuladı siz özünüz onu. Bu təkcə idmançılarımızın uğuru deyil, bu bütün Azərbaycanın uğurudur. Biz sizinlə fəxr edirik. Çox sağ olun. Elə sizin özünüzdən soruşmaq istərdik. Firdos müəllim açıqladı o hazırlıq prosesi necə olur. Siz özünüz necə hazırlaşırdınız bu yarışa və qarşınıza təbii ki bir məqsəd qoymuşdunuz ki, mən oradan qalib qayıdacağam. Necə idi bu hazırlıq prosesi? Sizə təşəkkür bildirirəm ki, bizi dəvət elədiyinizə görə. Avropa çempionatına öncə 3 aydır biz hazırlaşırdıq. Mən özümü deyə bilərəm ki, son zamanlarda 2-3-ə çıxırdım. Yəni, bu yarışa gələndə həqiqətən də çox istəyirdim ki, 1-ə çıxım. Düzdür, 2-3-cü yerdə medaldır, vətənə medalsız qayıtmırsan. Əlbəttə istəyirdim ki, çempionum. Şükürlər olsun ki, bu yarışa çempion oldum. Çempion olmaqdan da əlavə 3 qat Avropa çempionu oldum. Həqiqətən də çox sevinirik, yəni. Yəni, o Avropa çempionatına başlayanda siz orada rəqiblər hansı ölkədən idi? Sıralama ilə deyək də, yəni ilk mərhələdən final mərhələsinə qədər. İlk görüşdə gürcü rəqib idi, sonra alman rəqibi oldu. Finala çıxışda Belarus rəqibi, finalda Rus rəqibi oldu. Rus rəqibi oldu. Hansı daha çətin idi? İlk görüşü deyərdim ki, çox çətin oldu gürcü görüşünə. Fidosu mənim vurğuladı. Son saniyələr uduzurdum, son saniyələrdə aldım. Həqiqətən də yəni, bu yarışda ən çətin rəqibim yəni oldu. Aha. Onu öncədən də bilirsinizmi ki, məsələn, gürcülərdən bu şəxs gələcək və vətənini təmsil eləyəcək. Siz, məsələn, də bilirsiniz ki, filan ölkədən filan kəs gələcək. Özünüzü o rəqibə hazırlayırsınız ki, bu doğrudan da potensial, yəni qalib ola bilər, mən ona qalib gəlim. Əlbəttə, mən bir gün qabaq müəllimlər demişdilər, yarışa gedən günücü yarışa gedirdi. Fidosu müəllimdən gürcü idmançısının güləşinə baxdı. Həqiqətən Fidosu müəllim tapşırıqlarım verdi. Şükürlər olsun ki, üzərində qələbə qazandı. Bax, sizin kimi idmançılar, məsələn, final görüşündə, yəni bu Avropa çempionatına qədərki yarışlardan gedir söhbət, final görüşündə büdürəyəndə gözlənilməz olur və onun üçün baxmayaraq ki, finala qədər gedib çıxıb, gümüş medal əldə edib, məsələn də onun üçün bunu uğursuz adlandırırıq. Hmm. Nə üçün? Çünki bu qızıl olmalıdır, başqa bunun variantı yoxdur. Çünki biz idmançımıza güvənirik, bilirik ki, o axı qızıl medalı qazana bilər. Hər idmançı da, hər idmançında müəyyən dövründə, karyerasının müəyyən dövründə uğursuzluq zolağı olur. Ona nəzər salaq. Yəni, o nə ilə bağlı idi sizdə, amma Avropa çempionatında siz bütün bu qara buludları dağıtdınız deyək. Bilirsiniz, bu mən deyim, Cəbrail artıq bu günə qədər 2 dəfə Avropa çempionu olmuşdu. Dünya çempionatlarından, olimpiya oyunlarından hər zaman medal veribdi. Medal qazanıb. İlk London yay olimpiya oyunlarında orada da bəxt amili
özünü biruzə verdi. Rio'ya olimpiya oyunlarında da, yəni hamı qızıl medal gözləyirdi. Orada da sadəcə olaraq bilirsiniz, o çox düzgün qeyd edirlər. İdmançı da olur, o qara zolaq olur da orada. Ham gözləyir. Mən məsəl üçün Cəbrailə hamı qızıl medal gözləyir. Bəli. O momentində, o anda ikinci, üçüncü yeri qazanmaq ona uğursuzluq kimi baxırlar. Çünki onda olan potensial, onda olan o bilirsiniz, inam, onda olan gözlədi xarakter. Gözləndi qızıldır, bəli, gözləndi qızıl medal. Və Cəbrail məsəl üçün 18-17 yaşında böyüklər arasında artıq nəticə vermişdi. 2009-cu ildə artıq ilk böyüklər arasında Avropa çempionatında 18-19 yaşında artıq bu nəticəsini vermiş. Ondan sonra da bunlar ikinci yer, üçüncü yer, qızıl medal bu olubdur. Ancaq bu günləri bu xarakter göstərməyi, o Gürcü rəqiblə, bəli, biz orada mən rəqibinə əsas da ehtiyat edilədiyi rəqiblər olur. Hı, çox düzgün qeyd edilədiniz. Bilirsiniz, zəif rəqib olmur Avropa çempionatında. Ona köçülənməlisən. Yəni, hazırlıq prosesi içində həm federasiya rəhbəri, həm dövlətimiz, şükürlər olsun, bilirsiniz ki, Azərbaycan dünyada idman ölkəsi kimi tanınır və bu günlərdə bu özünü göstərdi. Şəxsən, möhtərəm cənab prezidentimizin idmana, idmançılara göstərdiyi diqqət qayğı, bizə yaradılan şərait və o nəticə ilə özünü göstərir və inkişaf eləmiş ölkələrdə yəni nəticə, uğurlar qazanılır. Bu da Azərbaycan fakt öz sözünü dedi Avropa çempionatında bizdən sayca artıq olan əhalisinin sayı artıq olan ölkələr vardı ki, bizdən geridə qalırlar, Azərbaycan öndə gedir. Yəni mən o cavanlara, o yerdən qalxan yeni yetmələrə də hər zaman biz onu aşılamalıyıq. Yəni bizim üzərimizə o məsuliyyət düşür və biz keçmişimizə baxmalıyıq. Biz Azərbaycan hansı yerləri tuturdu, hansı yerdəydi və bu günləri biz gör nə qədər inkişaf eləmişik və bu günləri Azərbaycanla hesablaşırlar Avropa çempionatlarında, dünya çempionatlarında qazanılan nəticələr, yəni ümumi Azərbaycan Güləş Federasiyası 3 güləş növündə 13 medal qazandı. 6 sərbəst güləş, 4 qadın güləşində, 3 Yunan Roma güləşində 13 medal, 4 dəfə Azərbaycanın himni çalındı. 13 dəfə Azərbaycanın bayrağı qalxdı. Bu bilirsiniz, bu dövlətimizin uğurudur. Bu Azərbaycan Respublikasının qazandığı uğurdur. Şəxsən möhtərəm cənab prezidentimizin qazandığı uğurdur. Dünyada bizim nüfuzumuzdur ki, bu günləri Azərbaycan idmanı öz sözünü deyir. Əlbəttə. Yəni idmançılarımız da bundan sonra da o nəticələri qazanmaq üçün davam eləmədilər, məşq eləmədilər. O artıq mən biz hər zaman onu demişik. Yəni bu istər rəhbəri olsun, istər məhcilər korpusu olsun, idmançılar olsun, bu qazanılan uğur artıq arxada qalmalıdır. Biz önə baxmalıyıq. Rəqiblərimiz də bizim üzərimizdə, necə ki biz analiz elədik, mən Cəbrail ilə artıq birinci görüşə çıxırdıq. Foyədə oturub söhbət edirdi. Mən görüşü qoydum. Baxdım, dedim ki, gəl oturaq, görüşü analiz edək. Bax, budur bu rəqib, bu vəziyyət eləyir, bu hansı vəziyyətdə necə hiss eləyir. Biz analiz elədik. Bizim də üzərimizdə elə işləyirlər. Biz də artırmalıyıq. Biz də günü-gündən o bugünləri Avropa çempionatında uğur qazandıq. Artıq biz oturub dincəlməliyik. Biz öz işimizlə məşğul o gedək, nə bilim, başqa işlərlə məşğul. Yox, ancaq irəli baxmaq, çünki qarşıda bizi çox yarışlar gözləyir. İkinci Avropa oyunları var, dünya çempionatları var, olimpiya oyunları var. Şimdi biz hədəf bizdə, yəni gözlənilən nəticələr bizdə başqa cürədir. Yəni biz Azərbaycan Güləş Federasiyasının rəhbəri də şəxsən Namiq Əliyev də orada görüşlər keçirildi. UV-nin, Dünya Güləş Birliyinin rəhbəri ilə gələcək planlarımız haqqında indi bizi bilirsiniz neçə illərdir ölkəmizdə güləş yarışları biz artıq istəyirik keçirdək, o lisensiya yarışları keçirilməlidir. Turnirlərdən biri gələn Azərbaycanda keçirilməsi gözlənilir. Çünki mən gənə deyirəm, mən Azərbaycanlı kimi fəxr edirəm ki, doğrudan da Avropa ölkəsində xarici dövlətin komandaları bizə yaxınlaşıb dəfələrlə bizim ölkəmizdə keçirilən yarışları xüsusi vurğulayırlar ki, Azərbaycanda təşkilatçılıq yüksək səviyyədədir, yüksək səviyyədə yarışlar keçirilir, idmana həvəs çox yüksək səviyyədədir və bu da biz Azərbaycanlı kimi doğrudan da
bizləri sevindirir. Firdovsi müəllim, bəzən olur ki, idmançılarımız düşmən ölkəndə Ermənistan idmançısı ilə qarşılaşmaq məcburiyyətində qalır deyək. Belə desək daha doğru olar da. Yəni düşdü erməni ilə. Maraqlısı odur ki, orada bax fiziki məşqlər hər zaman var. Onsuz da o məşqləri edir idmançılarımız. Orada ayrıca bir psixoloji məşqlər də gedirmi ki, yəni sən erməni rəqiblə qarşı-qarşıya gələcəksən. Yəni güclü olmalısan. Bu cür söhbətlər gedirmi? Yəni, yoxsa onsuz da onları ciddiyə almayıb, yəni mən onsuz da onlara qalib gələcəmmi deyib çıxırsınız tatami? Necə olur bu? Bilirsiniz, yığma komandanın yarısından çoxusu mən deyərdim ki, bax onlar hərbiçidirlər. Və Cəbrailə Hacı Dövlət Sərhəd Xidmətinin zabitidir. Ağasöy Mustafayev Müdafiə Naziri, Milli Ordunun zabitidir. Ordu İdman Klubunun zabitidir. Yəni, bu idmançılara sözsüz ki, deyilir. İndi erməni rəqiblərin hamısı bizim üçün yəni, rəqibdir. Ancaq bir də var ki, düşmən ölkü ilə orada, yəni, uza da bilərsən, orada axıra qədər döyüşüb. Yəni, döyüşün özündə müharibə gedir, orada öldürə də bilərsən, şəhid ola bilərsən. Bəli, əlbəttə. Ancaq orada döyüşmək lazımdır. Orada xüsusi söhbətlər gedir. Sözsüz ki, sən bugünləri dövləti təmsil edirsən, orada qələbə qazanmaq lazımdır. Bax, bilirsiniz, o gəldi təsadüf halında, məsəl üçün, aprel ayına təsadüf elədi. Biz də şəhid ailələrlə görüşlərimiz olur. Aprel ayında biz şəhid ailələrlə, qazilərimizlə görüşdük. Orada biz yəni söz verdik. Bax, Hacının özü də o qələbənin qazanından sonra şəhid ailələrinə itaat elədiyini demişdi. Yəni, xüsusi belə bir hazırlıqlar prosesində biz o motivasiyalar olur ki, sən hərbiçisən, sən də döyüşdəsən. Qələbə qazanmaq lazımdır və o qələbənin də şükürlər olsunlar ki, qazanılır. Sonda istəyərdim ki, Cəbraildən soruşaq ki, yeni yetmələr izləyir bizi hal-hazırda, hətta uşaqlar izləyir, hansı ki, güləş həvəskarlarıdır. Güləşdə konkret güləş idman növünü götürək. Güləşdə uğur qazanmaq üçün necə hazırlaşmalısan? Əlbəttə, müəllimlərin sözünə qulaq asmaq lazımdır, rejimə, disiplinəyə fikir vermək lazımdır, həvəsdən düşmək lazımdır. Bir yarışdan, iki yarışdan, ucuzub, yəni həvəsdən düşüm, idmandan ayrıldım, uzaqlaşım. Yəni çalışsınlar, öz məqsədlərinə qoysunlar qabağına, öz məqsədlərinə inşallah çatarlar. Bir daha təbrik edirik. Çox sağ ol. Bir daha təbrik edirik. İdmançılara ən mənim belə həsəd apardığım şey odur ki, idmançılara bayrağı qaldırmaq şansı konkret verilir. Qalır hər şey idmançının özündən asılıdır ki, öz üzərində işləsin və bayrağı yüksətmək, himnini səsləndirmək bu böyük bir, necə deyim sizə, böyük bir nəticədir və bu idmançılarda bu şans var. Gələcəkdə də bayrağımızı yüksəklərə qaldırmağı arzulayırıq. Qarşıdan o yarışlar gəlir, o yarışlarda. Fəxr edirik, həqiqətən fəxr edirik. Sizə də uğurlar arzulayırıq federasiya olaraq. Uğurlarınız həmişə bol olsun və sizi tez-tez dəvət edək burada zaman qələbə ab havasını arz edirik. Çox sağ olun. Elə ab havadan danışmışkən, Tural, görəsən bugün ölkə ərazisində hava necə olacaq? Buna birlikdə nəzər salaq. Hava haqqında məlumatımız gəlir. Bəli, hal-hazırda səbirsizliklə gözləyirlər ki, hava haqqında məlumat edəsəydilər, gedərdik işimizi gücümüzün danınca, hava haqqında məlumat gəlir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdırıram. Ordubad, Culfa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarında 21-24, gecə 7-5 dərəcə olacaq. Bu ərazilərdə yağmursuz hava gözlənilir. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən-Gədəbəydə havanın temperaturu gündüz saatlarında 14-19, gecə 8-3 dərəcə arası dəyişəcəyi bildirilir. Qərb bölgəsində yağmursuz hava hökm sürəcəyi Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboy, Ağdam, Füzuli, Cəbrayıl bölgəsinin hava durumuna gəlincə, burada hərarət gündüz saatlarında 19-25, gecə 13-7 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Axsu bölgələrində temperaturun gündüz saatlarında 21-23, gecə 13-9 dərəcə arası dəyişəcəyi bildirilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusa,
Baksar, Şabran, Xızı, Şamaxıda havanın temperaturu gündüz saatlarında 16-23, gecə 12-6 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində də yağmur sabah hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi, Kürdəmir. Bu ərazilərimizdə havanın hərarəti gündüz 22-26, gecə 13-12 dərəcə arası dəyişəcəyi gözlənilir. Masallı, Lənkəran, Astara, Lirik, Yardımlıda havanın temperaturu gündüz saatlarında 15-19, gecə 13-17 dərəcə olacaq. Gəncədə yağmursuz hava gözlənilir. Havanın hərarəti gündüz 25, gecə 13 dərəcə olacaq. Bakı və Abşeron yarımadasında havanın temperatur göstəricisi Sumqayıtda gündüz 18, gecə 10 dərəcə olacaq. Bakıda yağmursuz hava gözlənilir. Mülayim cənub qərb küləyə seçək. Havanın hərarəti gündüz 19, gecə 11 dərəcəyə çatacaq. Hava haqqında məlumat izlədiniz. Baxdıqca baxılan kanala baxmağa davam edin. Bizə yenicə qoşulan tamaşaçılarımızı salamlayırıq. Sabahınız xeyirli, gününüz uğurlu olsun və ATV Səhər davam edir. Problemli kreditləri olanlar diqqətli olun. Artıq ikinci mərhələdə kompensasiya ödəniləcək şəxslər müəyyən olunub və bu ayın sonlarında icrasına başlanılacaq. Söhbət restrukturizasiyadan gedir. Ümumiyyətlə bu nə deməkdir və kimlərə şamil olunacaq? Daha ətraflı növbəti süjetimizdə. Prezident İlham Əliyevin fiziki şəxslərin xarici valyuta ilə olan problemli kreditlərinin həlli ilə bağlı fərmanının icrası mərhələli şəkildə həyata keçirilir. Artıq kompensasiyaların ödənilməsi üçün mühüm addımlar atılıb. İkinci mərhələ isə restrukturizasiyadır. Restrukturizasiya kreditin və ya onun ödənilməsi şərtlərinin dəyişdirilməsi, yəni kreditin yenidən maliyyələşdirilməsi prosesidir. Maliyyə bazarlarına Nəzarət Palatasının Hüquqi Təminat İdarəsinin rəisi Tural Feyzullayev deyir ki, restrukturlaşma kreditin qapanması müddətinin artırılmasını nəzərdə tutur. Bu isə borc alan üçün aylıq ödənişlərin azalması deməkdir. Bu restrukturizasiya çərçivəsinə düşmək üçün müəyyən kriteriyalara vardır. Həmin kriteriyalardan biri budur ki, 1 mart 2019-cu il tarixinə şəxsin 360 gündən çox kredit gecikməsi olmalıdır. Həmin şəxslərin 1 mart 2019-cu il tarixinə 17 min manatdan və ya ABŞ dolları ekvivalentində 10 min ABŞ dollarından çox olmayan krediti olmalıdır. Belə olan şəxslər, bu kriteriyalara cavab verən şəxslər banklar tərəfindən yeni kredit müqaviləsi təklif olunacaq. Həmin kredit müqaviləsi 5 il müddətinə 1% ilə rəsmiləşdiriləcək. Tural Feyzullayevin sözlərinə görə ilk 1 il ərzində onlara güzəşli müddət müəyyən olunacaq. Bu müddət ərzində əsas məbləğdən hər hansı ödənişin edilməsi nəzərdə tutulmur. Yalnız faiz məbləğləri ödəniləcək. Kompensasiyaların verilməsinə aprel ayının sonlarından etibarən başlanılması nəzərdə tutulmuşdur. Müəyyən qism əhali var ki, onlara restrukturizasiyaların təklif edilməsi məhz kompensasiya hesablandıqdan sonra yerdə qalan məbləğin restrukturizasiyası hesablanacağına görə məhz kompensasiya ödənişləri başlandıqdan sonra restrukturizasiya proseslərinə də başlanması nəzərdə tutulmuşdur. Qeyd edək ki, prezidentin fərmanı 1 milyona yaxın problemli krediti olan insanları əhatə edir. Onlardan 600 minə yaxınına kompensasiya ödənəcək. 400 minə yaxın insan isə məhz restrukturizasiyadan yararlana biləcək. Artıq dünyada sınaqdan keçirilən bir çox iqtisadi, ekoloji təcrübələr Azərbaycanda da uğurla həyata keçirilir. Məsələn, alternativ enerji mənbələrindən dayanıqlı enerji təminatı kimi istifadə olunması. Bir sıra bölgələrimizdə külək və günəş enerjisindən istifadə olunması, eyni zamanda digər bərpa olunan enerji mənbələrindən istifadə olunması üçün bir sıra layihələrin icrasına başlanılıb. Bəs bu vətəndaşlara necə təsir edəcək? Xüsusilə də ucqar rayonlarda yaşayan vətəndaşlarımız bu enerjidən necə yararlana biləcəklər? Daha ətraflı növbəti süjetimizdə. Azərbaycanda ümumi enerji istehsalında bərpa olunan enerji mənbələrinin payının 2030-cu ildə 35-40% çatdırılması nəzərdə tutulub. 2017-ci ildə bu göstərici 9% təşkil edib. 2020-ci ildə ümumi enerji istehsalında bərpa olunan enerji mənbələrinin payının 15%, 2025-ci ildə isə 25-30% çatdırılması planlaşdırılır. Bütün bu planlaşdırmalar xüsusilə ucqar rayonlarda enerji təminatına müsbət təsir göstərəcək. Bölgələrdə həm günəş, həm külək enerjisindən istifadə edilməsi imkanları var. O baxın, o güman olur ki, təbii ki, bölgələrdə iqlim şərtlərinə uyğun olur bəzi bölgələrimizə günəşdən alternativ enerji olaraq mənbəsi olaraq istifadə olunacaq. Nisbətən küləkli bölgələrimizdə külək enerjisindən istifadə etməklə alternativ enerji olan tələb ödənəcək. Bu təbii ki, bunun özəlliyi ondan ibarətdir ki, bu fasiləsiz olaraq enerji tələbatının ödənilməsinə imkan verəcək. Ekspert onu da əlavə etdi ki, 2018-2019
2020-ci illər ərzində Azərbaycanda ümumi gücü 420 meqavat olan alternativ və bərpa olunan enerji layihələrinə 678 milyon ABŞ dolları həcmində sərmayənin yatırılması planlaşdırılır. Bunun 555 milyon dolları külək enerjisi, 63 milyon dolları günəş enerjisi, 60 milyon dolları isə biokütlənin emalından alınan enerji sahəsində olan layihələrə yönəldiləcək. Bəs bu layihələrin icrası vətəndaşlara birbaşa necə təsir edəcək? Nisbətən optimal qiymətə enerjinin hasil edilməsi və təbii ki, daha uyğun qiymətə enerjinin bölgələrdə yaşayan vətəndaşlarımıza təklif edilməsinə imkan verəcək. Yəni, bu bir tərəfdən optimal qiymət, digər tərəfdən fasiləsiz enerji təminatı. Qeyd edək ki, Azərbaycanda potensial bərpa olunan enerji mənbələrinin ən böyük payı 59% külək enerjisinin, ikinci yerdə günəş enerjisinin 31%, daha sonra biokütlə, geotermal və su mənbələrinin payına düşür. Azərbaycan-Avropa-PEK rabitəsi təşkilatının məşvərət komitəsinə üzv seçilib. Qurumun Parisdə keçirilən assambleyasının 41-ci sessiyasında komitənin yeni tərkibi müəyyən edilib. Ermənistan səfirliyinin əməkdaşı bu məsələdə də təxribata əl atmaq istəsə də buna nail ola bilməyib. Belə ki, o məşvərət komitəsinə 9 dövlətin seçilməsi qərarının əleyhinə olduğunu bildirib. Azərkosmos Açıq Səhmdar Cəmiyyəti və Azərbaycanın Fransadakı səfirliyinin apardığı işlər nəticəsində assambleyaya sədrlik edən Monako, Məşvərət Komitəsinə sədrlik edən Almanya və Avropa PEK təşkilatının sədri Pyotr Dmachovski-Lipski Ermənistanın etirazının əsassız olduğunu bildiriblər. Ermənistan tərəfinin bütün cəhdlərinə baxmayaraq Azərbaycan 2 il müddətinə komitəyə üzv seçilib. Söhbətimizi də elə bu mövzuda davam etdirmək üçün studiyamıza qonaq dəvət etmişik. Qonağımız millət vəkili Azər Badamovdur. Xoş gəlmisiniz, sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Azər müəllim, qeyd etdik ki, Azərbaycan Avropa PEK rabitəsi təşkilatı Məşvərət komitəsinə üzv seçilib. Ümumiyyətlə, bu komitəyə üzv seçilmək ölkəmizə nə verəcək, gözləntilər nədən ibarətdir? Ümumilikdə götürəndə Azərbaycan artıq kosmos ölkəsidir. Kosmos sənayesinin Azərbaycan iqtisadiyyatında oynadığı roldan da danışaq. Ümumiyyətlə, birinci qeyd etmək lazımdır ki, sevindirici haldır ki, Azərbaycan kosmik qulubun üzvüsünə çevrilmişdir. Kosmik fəzada özünə məkan olan ölkələr sırasına daxil olmuşdur. Və qeyd elədiyiniz Avropa PEK rabitəsi təşkilatı məşvirət komitəsinə üzv seçilməsi də Azərbaycanın kosmik sənayesində əldə etdiyi birbaşa uğurlarla bağlıdır. Həm də ki, Azərbaycanın beynəlxalq arenada mövqələrin möhkəmlənməsi ilə də birbaşa bağlıdır. Qeyd olundu ki, Ermənistan Azərbaycanın seçilməsində müəyyən bir mane törətmək istədi, etirazını bildirdi. Amma Məşvərət Təşkilat Komitəsinin sədri Ermənistan etirazını ciddiyə qəbul eləmədi, əsassız hesab elədi və Azərbaycanı bu komitənin üzvlüyünə qəbul edilməsini məsləhət bildi. Yəni, seçkidə 8 dövlət iştirak edirdi və bunların arasında Azərbaycanın orada qalib gəlməsi. Təbii ki, Azərbaycanın son illər kosmik sənayesində əldə etdiyi uğurlarla da birbaşa bağlıdır. Bəli. Azərbaycan kosmik sənayesi öz inkişaf dövrünü yaşayır. Hal-hazırda Azərbaycanın 3 P2 kosmik fəzada, orbitdə fəaliyyətdədir. Azərbaycanda 2009-cu ildən başlayaraq kosmik sənayesinin inkişaf etdirilməsi ilə bağlı dövlət proqramı qəbul olunmuşdur və bu proqrama əsasən sistemli şəkildə Azərbaycanın kosmik sənayesinin inkişaf etdirilməsi istiqamətində böyük layihələr icra olunur. 2013-cü ildə Azərbaycan Azerspace 1 P2 orbitə buraxılmışdır. Bəli. Bəli. Və bu P2-nin orbitə buraxılması təbii ki, ölkəmiz böyük bir uğuru idi. Yəni, Azərbaycan artıq öz inkişafın yeni mərhələsinə qədəm qoymuşdur. Yəni, kosmik sənayesində hər bir dövlət özünü təqdim eləyə, özünü göstərə bilmir. Yəni, bu elə bir sahədir ki, elmin son nailiyyətlərinə əsas alınır. İnformatik, kommunikasiya texnologiyaların son nailiyyətləri tətbiq olunur. Və kosmik fəzada olan PEK-in idarə edilməsi burada bir neçə məqsəd daşıyır. Birincisi, ölkənin informasiya təhlükəsinin təmin edilməsində öz peykindən istifadə edilməsi vacib məsələdir. İkincisi isə iqtisadi gəlirli baxımından bu böyük bir layihədir.
Yəni Azərbaycan kosmik fəzadakı Azerspace peki vasitəsilə 100-dən çox kanalla xidmət göstərilir. Televiziya, radio kanalları xidmət göstərilir. Bu bütün dünyanı bir əhatə etmək olar ki, yer kürəsinin 1/3-nə Azərbaycan pekləri xidmət göstərmək imkanındadır. Yəni Avropadır, Asiya, Orta Asiya ölkələridir. Bir çox ölkələr var ki, Afrika ölkələridir, Şərqi Afrika, Qərbi Afrika ölkələridir. Bu ölkələrin də rabitə və pek xidmətləri Azərbaycan peki üzərində həyata keçirilir. Və bugünə qədər Azərbaycanın 30-a yaxın ölkəyə bu xidmətlər göstərir. Bu, böyük bir uğurdur. Bu, həm də ki, Azərbaycanın peyklərin üstün cəhəti də odur ki, Azərbaycan peykləri son elmin nailiyyətlərinə əsaslanaraq hazırlanmışdır. Daha da yeni texnologiyalara əsaslanmışdır. Və daha da dayanıqlı xidmətlər göstərmək iqtidarındadır. Bugün Azərbaycanın kosmik peykləri həm yer quruluşu da baş verən müəyyən dəyişiklikləri müşahidə etmək üçün fəaliyyət göstərir, istifadə olunur. Və yaxud da ki, peyklər vasitəsilə birbaşa özümüz düşmənin bizim torpaqlarımızda keçirdikləri yer dəyişmələri, dislokasiyaları müşahidə edilməsində bu daha da çox effektiv şəkildə biz bundan istifadə edirik. Belə götürüləndə kosmik sənayesinin həm iqtisadi baxımdan, gəlirli baxımdan milyonlarla Azərbaycana gəlir gətirən bir sahədir, milyonlarla dollar gəlir gətirən bir sahədir. İqtisadi gəlirli baxımdan da çox vacib bir sahədir. Yəni belə bir sahənin inkişaf etdirilməsində Azərbaycan maraqlıdır və bugün bu sahəmizin yüksək inkişafı Avropa peyk rabitəsi təşkilatı tərəfindən də müşahidə olunur və bu Azərbaycan əldə etdiyi uğurlar təbii ki, bu məşvərət komitəsində təmsil olunmaqla, olunmağımızla yəni daha da onu təbliğ etmək imkanımız əldə edəcəyik. Biz orada məşvərət komitəsində üzvü olaraq Azərbaycanın bugün fəzaya buraxıldığı hər 3 peykin imkanları barəsində daha da çox dünyanı məlumatlandırma imkanı əldə etmiş olaraq. Yəni, bu təşkilatda... İqtisadi gəlirlər artması deməkdir. Bəli, təbii ki, bu təşkilatda cəmi 49 ölkə təmsil olunur. Bu 49 ölkədən, yəni dünya üzrə 49 ölkədən birin orada olması, biri olaraq orada təmsil olunmağımız təbii ki, bizim uğurumuzdur. Belə böyük uğurlarımız davamlı olacaq. Azərbaycan bir çox layihələrə öz imzasını atmışdır beynəlxalq arenada və bugün beynəlxalq arenada Azərbaycan mövqelərin güclənməsi, nüfuzun artması təbii ki, ölkəmizə olan marağı da artırır. Ölkəmizin dünyaya olan verdiyi töhfələr də artır və artıq Azərbaycan qlobal bir miqyasda dünyanın ayrılmaz bir hissəsinə çevrilir. Tam doğru vurğuladınız ki, bu tip layihələrin həyata keçirilməsi Azərbaycana olan marağı artırır və bu da bir yandan başqa bir sahənin daha da inkişaf etməsinə şərait yaradır ki, bu da turizm sektorudur. Turizm sektorunda ümumiyyətlə son illərdə hansı uğurları əldə etmişik? Ümumiyyətlə Azərbaycan iqtisadiyyatının prioriteti iqtisadiyyatı neftdən asılılığını aradan qaldırmaq və qeyri-neft sektorun inkişaf etdirilməkdir. Qeyri-neft sektorun diversifikasiya olunması ölkə başçısının ortaya qoyduğu düşünülmüş iqtisadi siyasətin mərkəzində dayanır və bu sahə çox geniş şəkildə ayrı-ayrı iqtisadi paralellər üzrə inkişaf edir. Yəni burada həm qeyd elədiyimiz kosmik sənayesinin inkişaf etdirilməsi, iqtisadiyyatın sənayeləşdirilmə proseslərinin aparılması, kənd təsərrüfatının inkişaf etdirilməsi və turizm sektorunun inkişaf etdirilməsi kimi vacib sahələr bugün Azərbaycanda öz inkişaf dövrünü yaşayır. Qeyd elədi turizm sahəsi təbii ki, Azərbaycanın turizm potensialı çox genişdir. Azərbaycan iqlimin 9 mühitinə malik bir ölkədir. Bugün Azərbaycanda həm sitrus meyvələri yetişir, həm də ki, adi meyvələr olur. Yəni, elə bir belə Azərbaycanın iqlim mövqeyi kimi bir mühiti olan ikinci ölkə çox az tapılır dünyada. Yəni, həm subtropik, həm tropik iqlim mövqeyimiz, malik olmağımız, həm də turizm imkanlarımızı daha da genişləndirir. Və bu da Azərbaycanda turizmin bir çox növlərinin inkişaf etdirilməsinə imkanlar yaradır. Bu, dağ turizmin inkişaf etdirilməsi, kənd turizmin inkişaf etdirilməsi, dəniz turizmin inkişaf etdirilməsi, çimərlik turizmin inkişaf etdirilməsi, sağlamlıq turizmi və s. sahələr qeyd etmək olar ki, bu sahələr artıq
yavaş-yavaş çiçəklənməyə başlayır. Çünki ölkəmizdə dövlətin dəstəyi ilə turizm inkişafına gözəl infrastruktur, gözəl şərait yaradılmışdır. Bugün Azərbaycan qanunvericilik bazasında turizmin inkişafı ilə əlaqədar böyük dəyişikliklər edilmişdir və bu turizm sahəsində fəaliyyət göstərmək artıq lisensiyalar ləğv olunmuşdur. Birbaşa istəklə kim o infrastruktur yarada bilirsə, o imkan təqdim edə bilirsə, turizm xidmətləri göstərmək imkanına malikdir. Hətta kənd turizmi sahəsində də xüsusilə toxunmaq istəyirəm. Artıq şəhərdə olan yaşayan insanlar kəndlərdə gedib o kənd həyatını görmək imkanları əldə edir. Bəli, və o kənddə yaşayan insanlar çalışırlar ki, balaca bir turizm sahəsində ev və yaxud da bir butikin bir şey özləri üçün yaradır ki, gələn turistlər qəbul etsin. Bu daha da maraqlı bir sahəyə çevrilir. Ümumiyyətlə götürüləndə 2018-ci ildə Azərbaycanda 2.850.000 turist gəlmişdir və dünyanın 100-dən çox ölkədən Azərbaycana, 152 ölkədən çox insan turist Azərbaycana səfər etmişdir. Bu ilbəil artır. Həm də ki, paralel olaraq bununla yanaşı turizm sahədən gələn gəlirlər də artır. Yəni 2018-ci ildə 2 milyard dollardan artıq Azərbaycan iqtisadiyyatına turizm sektordan gəlir gəlmişdir. Turistlərimizin, gəlirlərimizin bol olması diləyi ilə. Sizə təşəkkürümüzü bildiririk. Əzər müəllim, gəldiniz. Bizə ətraflı məlumat verdiniz. Çox sağ olun bir daha. Təşəkkür edirik. Sizə görsə təşəkkür edirəm. Bizdə qısa fasiləmiz var. Fasilədən sonra ATV Səhər davam edəcək. Bizi izləməkdə davam edin. Efirdə xəbərlərin vaxtıdır. Bugün Moskvada Azərbaycan, Ermənistan, Rusiya xarici işlər nazirlərinin üçtərəfli görüşü keçiriləcək. Görüşdə Azərbaycanın işğal olunmuş ərazilərinə dair məsələ müzakirə olunacaq. Görüş ərəfəsində Ermənistanda hərbi xunta daxilində parçalanma, bir-birlərinə zidd bəyanatlar gündəmdən düşməyib. Siyasi şərhçilər bəyan edir ki, bununla gülünc formada özünü göstərməyə çalışan Ermənistan həm də görüş öncəsi danışıqlar prosesinə zərbə vurmağa çalışır. Hər dəfə görüş ərəfəsində ya Paşinyan, ya onun müdafiə naziri görüşün keçirilməsini şübhə altına sala biləcək, üstəlik də aranı qızışdıra biləcək fikirlər səsləndirirlər, müharibəyə çağırışlar edirlər və beləliklə də bu ölkədə ümumiyyətlə vahid komanda sisteminin, ondan sonrasında diplomatiyanı dəqiq bilən insanların olduğunu bütün bu deyilənlər ciddi şübhə altına alır. Ona görə də mən 15 apreldə Moskvada keçiriləcək görüşə bir xeyli ehtiyatla yanaşıram. Bu görüşün nazirlər arasında tanışlığı daha da dərinləşdirəcəyinə ümid edirəm. Ermənistan Xarici İşlər Naziri Zöhrab Nasakanyan bu vəzifədə yenidir. Ümid edirəm ki, nazirlər sülh üçün şəraiti daha da yaxşılaşdırmağı müzakirə edəcəklər. O ki, qaldı Paşinyana, o hələ də Qarabağ klanından olan insanlarla mübarizə aparır. O ki, qaldı hədələyici bəyanatlara, məncə güclü görünməyə çalışıblar. Amma biraz şişirtməyə yol veriblər. 11-cilərin imtahan həyəcanı davam edir. Həftə sonu Respublikanın 27 şəhər və rayonunda təhsil alan 28.919 şagirdin biliyi sınağa çəkilib. İmtahanda şagirdlərin bilik və bacarıqlarını yoxlamaq məqsədi ilə tədris dili, riyaziyyat və xarici dil fənləri üzrə ümumilikdə 85 tapşırıq təqdim edilib. Buraxılış imtahanları bu həftə digər bölgələrdə də keçiriləcək və yekunlaşacaq. Facebook, Instagram və WhatsApp-ın işində problemlər yaranıb. Trendin məlumatına görə bu barədə populyar internet resursları problemləri izləyən portal xəbər verir. Məlumata əsasən istifadəçilər profilə daxil olmaqda, yazışmaqda və proqrama qoşulmaqda problemlərlə üzləşiblər. Problemlər Azərbaycanla yanaşı Böyük Britaniya, Fransa, İtaliya, Yunanistan və Çexiyada müşahidə edilib. Kənd təsərrüfatının inkişafı ilə bağlı yeni dövlət proqramları hazırlanır. Kənd təsərrüfatı naziri İnam Kərimov bildirib ki, məqsəd məhsuldarlığı artırmaqdır. Cənab prezidentin tapşırığına əsasən digər dövlət proqramları hazırlanmaqdadır. Əsasən də prioritet istiqamətlərdən biri heyvandarlığın inkişafı ilə bağlı dövlət proqramının layihəsi hazırlanmaqdadır. Taxılçılığın inkişafı ilə bağlı, o cümlədə meyvəçiliyin inkişafı ilə bağlı dövlət proqramları hazırlanmaqdadır. Ona görə də əsas məqsəd növbəti illərdə yenə də əsas məşğulluğun burada təmin edilməsi, yüksək məhsuldarlığın əldə edilməsi, yəni strateji hədəflər bundan ibarətdir. İxrac potensialımızın artırılmasıdır.
Bir müddətdən sonra işsiz iş üçün heç bir qapını döyməyəcək. Yeniliyi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Elektron məşğulluq sisteminin yaradılması idi ki, artıq bu ilin aprel ayında bu da fəaliyyətə başlayacaqdır. Artıq bütün işə götürənlərimiz və işçilərimiz hər hansı bir dövlət qurumunun qapısını döymədən birbaşa bir-birindən kontakt ola biləcəklər. İstənilən işsiz və ya iş axtaran birbaşa özü vakansiyalara müraciət edə biləcəkdir. Eyni zamanda istənilən işə götürən də Azərbaycanda olan bütün işsiz və iş axtaranların bazasında birbaşa çıxış əldə edəcəkdir. Paytaxtın Nizami rayonunda yerləşən Diqlas Ticarət Mərkəzindən sahibkarların mallarının çıxarılması prosesi artıq başa çatıb. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov ATV-yə eksklüziv açıqlamasında bildirib ki, yanğın nəticəsində zərər çəkən sahibkarlara maddi yardımın verilməsi davam edir. Bugünə qədər 340 sahibkara məxsus mal ticarət mərkəzindən çıxarılaraq zərər dəyməmiş mallar akt əsasında sahibkarlara təqdim olundu. Ziyan dəymiş mallar isə aidiyyəti üzrə aktlaşdırılaraq bu məqsədlə ayrılmış ambara göndərilir ki, növbəti mərhələdə qiymətləndirilsin, dəymiş ziyan hesablansın. Eyni zamanda sahibkarlara maddi yardımın göstərilməsi istiqamətində işlər gedir. Bugünə qədər 288 sahibkara 1.360.000 manat vəsait onların bank hesablarına köçürülmüşdür. Əlavə olaraq 53 sahibkara da 240.000-dən artıq vəsaitin köçürülməsinə bağlı qərar qəbul edilmişdir və qısa müddətdə həmin vəsait onların hesabına köçürüləcək. 26-28 aprel tarixlərində Bakının mərkəzi küçələrində baş tutacaq Formula 1 üzrə Azərbaycan Qran Prisi yarışları zamanı Bakı metropoliteni gücləndirilmiş iş rejimində çalışacaq. Belə ki, 3 gün ərzində metronun bəzi stansiyalarında iş rejimi gecə saat 2-yə kimi uzadılacaq. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovun sözlərinə görə zərurət yaranacağı təqdirdə ehtiyat qatarlar xəttə buraxılacaq. Hər il olduğu kimi bu ildə Bakı metropoliteni Formula 1 yarışlarında nümunəvi xidməti ilə fərqlənəcək. Xüsusi qeyd edim ki, yarışların keçiriləcəyi şəhər mərkəzi istiqamətində olan İçəri şəhər, Sahil və 28 may stansiyalarında zərurət yaranacağı təqdirdə gecə saat 2-yə qədər sərnişinlər qəbul olunacaq və mənzil başına rahat təhlükəsiz şəkildə çatdırılacaqlar. Bundan əlavə, ümumiyyətlə həmin günlərdə aprel ayının 26-28 tarixlərində Bakı metropolitenində Formula 1 yarışları ilə əlaqədar müvafiq tədbirlər görülüb, ehtiyat qatarlar da nəzərdə alınacaq və zərurət yaranacağı təqdirdə həmin qatarlar da xəttə buraxılacaq. İndi isə ölkə xaricindən xəbərlərə nəzər salaq. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Türkiyənin S-400 raket kompleksləri ilə bağlı mövqeyini alqışlayıb. O, Rusiya bir telekanalına müsahibəsində bildirib ki, dünyada bir neçə suveren siyasət yeridən ölkə qalıb ki, onlardan ikisi Türkiyə və Rusiyadır. Peskov Erdoğanın S-400 raket komplekslərinin alınması məsələsində geri addım atmamasını iki ölkə arasındakı əlaqələrin inkişafında da vacib rol oynayacağını deyib. Şimali Koreya lideri Kim Chen In'in Rusiyaya səfəri növbəti həftə baş tuta bilər. Bu haqda məlumatı Yonhap agentliyi diplomatik mənbələrə istinadən bildirib. Xəbərdə qeyd edilir ki, Rusiyanın dövlət başçısı Şimali Koreya liderləri ilə aprelin 24-də bir araya gələcək. Çoxdan da gözlənilən Rusiya-Koreya Xalq Demokratik Respublikası samiti də elə həmin tarixdə həyata keçiriləcək. İraqda son 2 həftədir fasiləsiz davam edən yağışlar Dəclə çayı sahilindəki bəzi bölgələrin su altında qalmasına səbəb olub. Ölkənin şimalındakı bölgələrdə bir çox bənd daşma səviyyəsinə gəlib. Qeyd edək ki, rəsmi Bağdad 1 apreldə şiddətli yağışlar üzündən sel fəlakəti olacağı barədə Dəclə çayının keçdiyi Bağdad, Diyala, Mosul və Vasit vilayətlərinin sakinlərinə xəbərdarlıq etmişdi. Təbii fəlakətlə əlaqədar olaraq evləri su altında qalmış 3000-ə qədər ailə müvəqqəti yaşayış yerlərinə köçürülüb. Liviyada çevrilişə cəhd edən general Xəlifə Həftarın silahlı birləşmələri ilə ordu qüvvələri arasında 10 gündür ki, toqquşmalar davam edir. Əsasən, paytaxt Tripoli ətrafında gedən ağır döyüşlərdə 121 nəfər həyatını itirib, daha 561 insan müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılardan 56-sının vəziyyəti ağırdır. Silahlı mübarizə əsasən paytaxtdakı hava limanlarına nəzarət və strateji məntəqələrin ələ keçirilməsi istiqamətində gedir.
Əfqanistanın təhlükəsizlik əməkdaşlarının Cürüm rayonunda Taliban silahlılarına qarşı həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində 25 terrorçu məhv edilib. 11 silahlı isə ağır yaralanıb. Əməliyyatlar zamanı öldürülən terrorçulardan 4-ünün xarici ölkə vətəndaşı olduğu dəqiqləşib. Əfqanistanın təhlükəsizlik əməkdaşlarının itkiləri haqda isə heç bir məlumat verilməyib. Əməliyyatların qarşıdakı günlərdə də davam etdiriləcəyi bildirilib. Nepalda Lukla şəhəri yaxınlığında təyyarə 2 helikopterlə toqquşub, hadisə nəticəsində 3 nəfər həyatını itirib, 10 nəfər isə müxtəlif dərəcəli xəsarətlər alıb. Hələ ki, qəzanın hansı səbəbdən və kimin səhvi ucubatından baş verdiyi məlum deyil. Qəza yerində araşdırmalar aparılır. Amerika Birləşmiş Ştatlarında dünyanın ən böyük 2 gövdəli yük təyyarəsi ilk dəfə sınaqdan çıxarılıb. Nəhəng təyyarə ilk dəfə olaraq Kaliforniyada havaya qalxıb, təyyarənin qanadlarının uzunluğu 117, gövdəsinin uzunluğu 73 metrə çatır. Bu təyyarə 226 ton yüklə səmaya qalxa bilir, təyyarə kosmos üçün nəzərdə tutulan aparatları daşıyacaq. Sınaq uğurla başa çatıb, bugünə qədər ən böyük qanadı olan təyyarə AN-225 MRIA hesab edilirdi, onun qanadlarının uzunluğu 88 metrdir. Sırada məzənnə xəbərlərimiz var. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 91 qəpiyə, 1 ingilis funtu 2 manat 22 qəpiyə, 1 türk lirəsi 29 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlayt markalı neftin 1 bareli 74 dollar 13 sentə, qızılın 1 unsiyası 2197 manat 95 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 47 qəpiyədir. Biz ənənini pozmayaq. 106.3 FM-də Raqib bizi gözləyir. Biz də elə onu gözləyirik. Çünki ATV Səhərdə radiola bağlantı çox maraqlı alınır. Raqib, sabahın xeyir olsun. Sabahınız sabahın xeyir olsun. Raqib. Sabahınız xeyir olsun. Tural və Jalə, xoş gördük səni yenidən burada. Çox sağ ol. Necəsiz? Yaxşı olasın. Ay Raqib, dinləyicilər üçün bilirəm ki, yenə də zəngin bir proqram hazırlamışsan. Bəli. Və maraqlıdır. Bizim üçün də maraqlıdır ki, dinləyicilərə hansı nələri təqdim edəcəksən bu gündə? Dinləyicilərə təqdimatda deməli indi irəliyən dəqiqələrdə əvvəl salam rubrikasında 246 Nikol adlı xanıma məktub yazan bir adamdan danışacağam. Yəni niyə görə bunu eləyib? Eyni zamanda bizim Neftçalanın Bankaya qəsəbəsi var və bilirsiniz ki, oradan vaxtı ikən kimlərə kürülər getməyib Teçərə qədər və əlbəttə ki, oradan bəhs edəcəyik. Virtual qonağımız, yəni intervyu rubrikasında Çingiz Abdullayev olacaq. Bəli və eyni zamanda bu gün belə deyək də Titanikin aysberglə toqquşduğu bir gündür. Mən bir kitab oxumuşdum. Açıq indi bu barədə film var, hər şey var, amma Səmərqənd kitabı bilmirəm oxumusunuz yoxsa yox. Əgər oxumamısınızsa onu mütləq oxuyun. Mən yəni nadir kitablardan ki, onu artıq 3-cü dəfə də oxuyuram. Səndə mə Titanikdə Ömər Xəyyamın əlyazması da olub. Yeganə əlyazması orada olub və bu barədə deməli Amin Mağluf həmin o Səmərqənd kitabında yazır o kitab hardan necə gəlib, necə gedib o Titanikə çıxıb və necə orada tapılmayıb faktiki olaraq. Belə bir maraqlı kitabdır. Əlbəttə ki, oxumağa dəyər. Belə bir maraqlı bir faktı da mən sizin nəzərinizə çatdırım. Raqib və Tural və tamaşaçılarımız. Demək, Titanik filminə yəqin ki, aramıza baxmayan yoxdur. Ən azı 20 dəfə. İnandırım ki, mən bu 29 yaşında nəhayət ki, o gün şənbə günü verirdilər bu filmi. Mən onun sonluğuna baxmışam. Mən çünki boğulma təhlükəm, mənim boğulma qorxum var. Mən heç vaxt o filmin sonuna baxmamışam və bilmirdim necə bitir o film. Daha dinlə ki, Titanikə baxmamışam. Bəli, elə onu bundan eşitmişdim. Həmin o səhnə necə çəkilib ona baxardın, ondan sonra çox rahat baxardın yəni. Necə pavilyonda onu çəkiblər, ona baxmaq lazım. Təsəvvür edirsən, Raqib, Titanik filmini çox izləmişəm, amma o aslını, o batan momentini, gəminin batan momentini, ona görə batan anını izləməmişəm. Jaləni bu tərəfdən də kəşf elədik, maraqlı. Yox, mən bu efirdə dərhal sonra Jaləni məcbur eləyəcəm ki, ən azından kompüterin qabağında otursun və onu mən məcbur eləmirəm. O filmə baxmamaq, nə bilim, biraz... Jalə, sən onda dənizə, belə deyək də, yəni dənizə girmirsən də, belə başa düşdüm, yoxsa... O uşaqların üzə bildiyi qədər məsafə var. Yəni, hətta, qədər hətta bulvarda o gəzinti gəmisində də minməyib. Və yaxud da Titanik filminə ona görə baxmayıb ki, baxandan sonra minməyə bilər də. Yəni, qorxar birdən minməyib. Yox, ümumiyyətlə, hər bir qorxunun üzərinə getmək lazımdır. Bəli, mən də elə şənbə günü üzərinə getdim və o filmin sonuna qədər baxdım. Və, amma batan yerinə baxmayıb. Yaxınlarım mənə deyək ki, Jali, yeganə insan sanki, bəlkə də bu film illərdir efirdədir. Sən yenə də bu filmə baxanda sonunda ağladın. Amma Raqib, mənə bir şey maraqlıdır. Sən
də fikrimi öyrənmək istəyərdim. Bəli. Bu Titanic filminə ən azı deyəndə 30 dəfə, bəlkə də 50 dəfə baxmışıq da. Bəli. Hər dəfə ona niyə görə baxırıq? Hər dəfə nəyə görə baxırıq? Hə, nəyə görə baxırıq? Bir filmə bir dəfə baxarsan, 5 dəfə baxarsan da. Yo, mən açığı deyim elə, mən əksinə ən həyəcanlı hissə ki, başlayır iceberglə toqquşma və s. Amma yəqin ki, kimsə sevgi səhnəsinə, yəni səhnə deyəndə ki, sevgi əhvalatına görə baxır. Kimsə, nə bilim, orada skripka çalanlara baxır axırda. Gəmi batmaq üzrədir, bunlar burada skripka çalırlar. Amma doğrudan da bu tarixdə mən belə bir şeyin olduğunu bilmirdim ki, orada Ömər Xəyyamın əl yazması batıb və bu təsəvvürə ki, əsrlərdir. Mütləq lazımdır. Mən özüm də gəlib onu səndən götürüb oxuyacaq. O kitab kimdə olubsa, təsəvvür edin, kimdə olubsa, çünki onu ayrı-ayrı şəxslər saxlayıblar da zaman-zaman. Axırda deyilənə görə İran şahının nəvəsi onu saxlayıb. Yəni, kimdə olubsa, onun başına fəlakət gəlib. Həmin o kitab, o orijinal rübayət kitabı da belə deyək. Sonra da Titanikdə, bax belə, çox maraqlıdır. Mütləq oxuyun o kitabı. Bizə rejissorumuz deyir ki, bir balaca da uzatsaq, batacaq. Çünki sırada bizim reklamlarımız var. Uğurlar olsun. Sənin də dinləyicilərini də baş-başa buraxırıq. Təşəkkür edirik. Sağ olun, təşəkkürlər. Qısa fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Bəli, biz buradayıq. Təhsil millətin gələcəyi, gələcəyimiz isə məhz savadlı gənclərdən asılıdır. Tələbələrin özünə inamlı və peşəkar kadr olması üçün isə həm onların valideynləri, həm də dövlət çalışır. Amma bəzən valideynlərin övladının təhsil xərclərini qarşılamaq üçün büdcəsi münasib olmur. Belə gənclər hər zaman diqqət mərkəzində olub. Az təminatlı ailələr üçün daha bir imkanı da Azərbaycan Gənclər Fondu yaradır. Belə ki, fond bəzi tələbələrin təhsil haqqını ödəyəcək. Bəs kimlər bundan yararlana biləcək, bunu indi biləcəyik. İstedadlı və sosial həssas kateqoriyadan olan gənclərin təhsil almasına dəstək olmaq üçün ötən il Gənclər Fondu 237 tələbənin təhsil haqqı borclarını ödəyib. Bu rəqəm Milli Məclisdə Gənclər və İdman Komitəsinin iclasında Gənclər Fondunun 2018-ci ildəki fəaliyyəti haqqında hesabatında açıqlanıb. İclasda vurğulanıb ki, bu istiqamətdə işlər davamlı xarakter daşıyacaq. Azərbaycan Gənclər Fondunun mətbuat katibi Şəfa Mehmanqızı ATV Səhərə açıqlamasında bildirib ki, ötən ilə nisbətən ən azı 2 dəfə çox tələbənin təhsil haqqı ödəniləcək. Sosial müdafiəyə xüsusi ehtiyacı olan gənclərə, şəhid ailələri, qaçqın və məcburi köçkün ailələri, eyni zamanda xüsusi qayğıya ehtiyacı olan gənclər aiddir. Bütün bu seçimlərdə təhsil haqqının ödənilməsi xüsusi müsabiqə yolu ilə seçilir. Müsabiqə yəqin ki, aprel ayının sonunda artıq elan olunacaq və yaxud yay aylarında elan olunacaq. Dəqiq tarix hələ bəlli deyil. Təhsil ilinin, tədris ilinin əvvəlində kimlərin təhsil haqqı ödəniləcəksə, müsabiqədən hansı gənclərimiz keçibsə, biz ictimaiyyətə, geniş ictimaiyyətə, mediaya məlumat verəcəyik. Təhsil haqqı Gənclər Fondu tərəfindən qarşılanan bütün tələbələrin sonrakı akademik göstəriciləri və davamiyyətləri də fond tərəfindən nəzarətdə saxlanılır. Təhsil eksperti Elçin Süleymanovun sözlərinə görə Azərbaycan Gənclər Fondunun əsasnaməsinə uyğun olaraq müxtəlif biznes qurumları da bu kimi perspektiv maliyyələşdirmə təşəbbüslərini dəstəkləyə bilər. Bu məbləğ sonradan həmin qurumun vergi xərclərinin hesablanması zamanı da nəzərə alınır. Ekspert eyni zamanda tələbələrin maddi vəziyyətini nəzərə almaqla atılan digər addımlardan da danışdı. Prezident tapşırıq verdi ki, təqaüdlərin sayı artırılsın. Yəni, bu il üçün 45% və gələcək il üçün bunu 55%, yəni təqaüd alan tələbələrin sayı artırılacaq. Azərbaycan Gənclər Fondu burada əslində alternativ bir kömək təklif edir. Nə şəkildə? Akademik göstəriciləri yüksək olan və eyni zamanda qəbul balı yüksək olan tələbələr onsuz da Təhsil Nazirliyi sistemində təqaüdlə təmin olunur. Amma Gənclər Fondunda maddi vəziyyəti əvvəlcədən zəif olan müxtəlif bədbət hadisə nəticəsində maddi imkanları zəifləyən ailələrin deyəlim ki, övlətlərinə dəstək məqsədidir. İstənilən halda gənclərin təhsilinə, inkişafına yatırılan investisiyalar cəmiyyətin qazancı və dövlətin bu istiqamətdə diqqətinin bariz nümunəsidir. Təhsilə olan dövlət qayğısı ölkəmizin xoşbəxt gələcəyinə hesablanıb. Turizm sektorunun inkişafı ölkənin iqtisadi və mədəni cəhətdən inkişafının göstəricisidir. Yəni, yeni turistlərin cəlb edilməsi, turistlərin marağına səbəb ola biləcək mərkəzlərin yaradılması isə dövlət sektorları ilə yanaşı vətəndaşların da məsuliyyətindədir. Ölkəmizdə turizm sektoru inkişaf etsə də, bəzi sahələr var ki, hələ də inkişaf etməkdədir, yəni inkişaf mərhələsindədir və həmin şeylərin tam inkişafı üçün, təmin edilməsi üçün mühüm addımların atılması zəruridir.
Hazırda dünyada turizm iqtisadiyyatın əsas inkişaf və gəlir istiqamətlərindən biri sayılır. Ölkəmizdə turizmin sağlamlıq, yayqış, eləcə də tarixi mədəni turizm, ekoturizm, agroturizm kimi növlərinin daha da inkişafı üçün məqsədyönlü işlər həyata keçirilir. Respublikamızın coğrafi mövqeyi, təbii sərvətlərinin zənginliyi də bu cür sahələrin inkişafına şərait yaradır. Hazırda inkişaf etməkdə olan turizm sahələri üzrə yeni tədbirlər planı hazırlanır. Bu barədə ATV Səhərə danışan Azərbaycan Turizm Bürosunun baş direktoru Florian Zengschmidt bildirib ki, ekoturizm və agroturizm sahələrində bir sıra yeniliklər gözlənilir. Birinci komponent olaraq müxtəlif istiqamətdə ekoturizm sahəsində bizimlə çalışmaq istəyən maraqlı tərəflərin cəlb edilməsidir. Bu isə həm dövlət, həm özəl, həm də sosial tərəflər ola bilər. İkinci komponentdə isə yerləşdirmə mərkəzləri müəyyən edilməlidir. Bu isə müxtəlif icma yerləşdirilmələri, kənd evləri, kiçik mehmanxana tipli mərkəzlərin şəbəkəsini yaratmaq və onları ayrı-ayrılıqda mövcud standarta gətirməkdir. Üçüncü komponent isə milli parkların yaradılması və ekoturizmlə əlaqəli əməkdaşlıq xidmətinin təmin edilməsidir. Dünyanın istənilən nöqtəsində Qafqazdan, xüsusilə də Azərbaycandan söz düşəndə ən çox danışılan mövzu onun təbiəti, yeraltı və yerüstü sərvətləri olur. Ölkəmiz Qafqaz və Kiçik Asiya, Qaradəniz və Xəzər dənizi regionunda qədim mədəniyyətə, Avropada ən zəngin bioloji müxtəlifliyə malik olan ölkələrdən biri olaraq fövqəladə əhəmiyyətli təbii irsə malikdir. Turizm bürosunun direktoru qeyd etdi ki, məhz bu səbəbdə eko, agro, sağlamlıq və dağ turizminin inkişafı üçün lazımi hər bir tədbirlər planının həyata keçirilməsi mümkündür. Kulinariya, etnografiya və folklorun birləşdiyi sistem ortaya çox gözəl turizm məhsulunun çıxmasına şərait yaradır. Yalnız qeyd etdiyim müddəaları həyata keçirdikdən sonra beynəlxalq standartlara cavab verən və hədəflədiyimiz bazarlarda olan turistlərin gözləntilərinə cavab verən turizm məhsulları tərtib edə bilərik. Florian Zengschmidt onu da əlavə etdi ki, hazırda ümumilikdə turizm sektoruna, o cümlədən agroturizm, ekoturizm, dağ turizmi kimi sahələrə xarici investorların cəlb olunması ilə bağlı sənəd hazırlanır. Verilişimizin əvvəlində də qeyd etdiyimiz kimi, bugün, yəni 15 aprel Ümumdünya Mədəniyyət Günüdür. İlk dəfə 1998-ci ildən qeyd olunmağa başlanan Beynəlxalq Mədəniyyət Günündə bir sıra ölkələrdə müxtəlif tədbirlər keçirilir, nadir incə sənət inciləri təqdim olunur. Üzr istəyirəm. Vətənimiz mədəniyyətin, sivilizasiyanın ocağı olduğu üçün bugün Azərbaycanda da qeyd olunur. Elə qonağımız da bu sahədən olacaq. Mədəniyyət sahəsindəki uğurlarımızdan, nailiyyətlərimizdən danışmaq üçün studiyamıza qonaq dəvət etmişik. Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İntiqam Hümbətov. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. İntiqam müəllim, 2019-cu il ümumiyyətlə islahatlar ili kimi yadda qalır, tarixə keçir. Mədəniyyət sahəsində hansı islahatlar həyata keçirilir? Təşəkkür edirəm bu mövzunu qeyd etdiyiniz üçün, xüsusi bir vaxt ayırdığınız üçün. Qeyd edim ki, Mədəniyyət Nazirliyində islahatlar artıq bir neçə ildir ki, başlanmışdı. Və bütün islahatlar təbii ki, ölkə başçısı cənab İlham Əliyevin xüsusi nəzarəti ilə, diqqəti ilə həyata keçirilirdi. Mən 19-cu ildən əvvəl öncəliklə biraz əvvəlki tarixə bir 3 ili qeyd eləmək istəyərdim. Bizdə islahatlar təxminən başladı 2015-16-cı illərdə. Bildiyiniz kimi, hələ Sovet dövründən bizdə idarə etmə, yəni mədəniyyət sahəsində yerli idarə etmə, deməli, bütün rayonlar üzrə 65 rayonda mədəniyyət şöbələri fəaliyyət göstərirdi və bunlar bizim mədəniyyət müəssisələrinin idarə olunması, muzey, musiqi məktəbi, kitabxana, qalereyalar onlar tərəfindən təşkil edilir. Bəli. 2016-cı ildə ölkə başçısının xüsusi sərəncamı ilə Mədəniyyət Nazirliyində, onda Mədəniyyət Turizm Nazirliyi idi, idarə etmə ilə bağlı bir mühüm sənəd imzalandı və bizdə Bakı Şəhər Mədəniyyət Baş İdarəsi və 15 regional mədəniyyət idarəsi yaradıldı. Bu mədəniyyət idarələri artıq uzun müddətdən, yəni təxminən 53-cü ildə Mədəniyyət Nazirliyi yaranıb, 1953-cü ildə. O vaxtda mövcud olan idarə etmədə bir dəyişiklik idi. Yəni, təsəvvür edin ki, hər bir rayonda yerləşən o idarə etmə strukturları birləşdirildi, 15 regional idarə etmə yarandı. Baş idarə yarandı və bunun vasitəsilə nazirlik mərkəzləşmiş qaydada ölkəmizdə mədəni proseslərin idarə olunması, mədəniyyət sahəsinin strukturun təkmilləşdirilməsi və bu məsələlərə nazirlik tərəfindən tənzimlənməyə başladı.
Və qeyd etdiyim kimi 2018-ci ildə isə bildiyiniz kimi Mədəniyyət Nazirliyi strukturunda yeni böyük bir dəyişiklik oldu. Cənab Prezidentin xüsusi bir sərəncamı ilə turizm sahəsi artıq iqtisadiyyatın bir xüsusi qolu kimi mədəniyyət sahəsinə ayrılaraq yeni bir agentlik yaradıldı. Dövlət Turizm Agentliyi və Mədəniyyət Nazirliyinin yeni strukturu təsdiq edildi. Artıq biz 2018-ci ilin iyun ayından Nazirliyin yeni strukturu təsdiq olunduqdan sonra deməli yeni struktur islahatlarla bağlı təkliflər hazırlanmağa və bu sahədə işlər görülməyə başladı. Və qeyd etdiyiniz kimi 2019-cu ilin yanvar ayının 15-də bu gün düz 3 ay tamam olur. Cənab prezidentin elə ilin əvvəlində ilk böyük islahatlarla bağlı imzaladığı fərman mədəniyyət sahəsi ilə bağlı oldu və Mədəniyyət Nazirliyinin strukturunun və idarə olunmasının təkmilləşdirilməsi ilə bağlı böyük bir fərman imzalandı. Bəli. Bu sənəd ümumilikdə Mədəniyyət Nazirliyinin ölkə daxilində əhatə etdiyi bütün strukturları əhatə edir, demək olar ki. Yəni, əsasən, burada həmin sənədlə böyük bir təşkilat komitəsi yaradıldı. Orada bütün dövlət qurumlarının məsul əməkdaşları, rəhbər şəxslər deməli təmsil olunur və onlara 6 ay müddətinə vaxt ayrılıb ki, artıq onun yarısı bugün tamam olur. Deməli, bu 6 ay müddətində bizim nazirliyin əhatə etdiyi sahələr, kitabxana sistemi, muzey şəbəkəsi, musiqi məktəbləri, mədəniyyət evləri, mədəniyyət mərkəzləri, rəsm qalereyalar və ümumilikdə demək olar ki, respublika üzrə bütün mədəniyyət müəssisələrinin fəaliyyətinin təkmilləşdirilməsi, müasir tələblərə cavab verən, optimallaşdırmanı təmin edən və yeni innovativ üsulları əks etdirən bir sistemin yaradılması ilə bağlı təkliflər hazırlanmalıdır. Qeyd edim ki, cənab prezidentin bu mühüm sənədi imzalanmasından sonra, fərmandan sonra dərhal bizim nazirlikdə, müvafiq qurumlarda, o cümlədən prezident administrasiyası bu işə nəzarət edir və birbaşa onlar iştirak edirlər. Müvafiq şöbələr burada iştirak edir. Deməli, nazirlikdə əmr imzalandı. Müvafiq sahələr üzrə işçi qruplar formalaşıbdır. Bəli. Mən elə diqqətinizə çatdırıram, tamaşaçılarımızın da diqqətinə çatdırmaq istəyirəm ki, bu gün də həmin işçi qruplarının bir demək olar ki, o hazırlanan sənədlərin ilkin yox, yəni artıq bizdə deməli yuxarı təşkilat təqdim olunması üçün, yəni demək olar hazır vəziyyətdədir, bir müzakirəsi olacaq, nazirlikdə bir toplantı olacaq bununla bağlı. Bu deyək ki, ilk yarısında da o müddət ayrılıb ki, 6 ay müddətində 3 aya artıq deyirsiniz tamam bəli, olub, yenicə 3 ay ərzində görülən işlər. Bəli, 3 ay ərzində bizdə həmin işçi qruplar, o işçi qruplara nazir müavinləri müxtəlif sahələr üzrə, yəni həm kitabxana şəbəkəsi üzrə, həm musiqi məktəbləri, həm muzeylər, yəni müxtəlif sahələr üzrə nazir müavinlər rəhbərlik edir və artıq bütün respublika üzrə mövcud struktur təhlil olunub. Yeni yaradılacaq strukturun ilki modeli hazırlanıb və artıq bu demək olar ki, yuxarı təşkilatlara təqdim etmək üçün hazır vəziyyətdədir. Təbii ki, bu müəyyən müddətdə də o bir daha müzakirə ediləcək əlaqədar nazirliklərin iştirakı ilə, əlaqədar qurumların iştirakı ilə. Ondan sonra biz inanırıq ki, artıq biz ilin birinci yarısına yəqin ki, cənab prezidentin müəyyən etdiyi müddətdə mükəmməl bir idarəetmə modelini, bir sənədi ölkə rəhbərliyinə təqdim edə biləcək. İntiqam bəy, qeyd etdiniz siz ki, cənab prezident hər zaman mədəniyyət sahəsinə xüsusi diqqət və qayğı göstərir və bunun bariz bir nümunəsi kimi də qeyd edə bilərik ki, martın 1-də cənab prezident mədəniyyət işçiləri, incəsənət xadimləri ilə görüşdü və hətta bu görüşün bir nəticəsi olaraq da konsert və ümumiyyətlə teatr sahəsində çalışanların əmək haqları da artırıldı. Bax, bundan başqa bu görüş nələri qazandırdı mədəniyyət sahəsinə? Siz çox gözəl qeyd edirsiniz, doğru qeyd elədiniz ki, bəli, elə bu qayğı, diqqət hər gün davam edir, biz bu gün də bunu hiss edirik. Həmin o islahatlarla bağlı sənədin icrası getdiyi bir müddətdə böyük bir deməli toplantı oldu. Qeyd edim ki, bu təşəbbüs də yenə də ölkə başçısından gəldi. Cənab prezidentin və hörmətli Mehriban xanım iştirakı ilə mədəniyyət incəsənət xadimlərinin böyük bir qrupu ilə dəyərli bir müzakirələr aparıldı, görüş keçirildi. Bəli. Və burada uzun müddətdir, deməli, müzakirə olunan, belə deyəm, o təcili müdaxiləyə ehtiyacı olan müxtəlif məsələlər ölkə rəhbərliyinin diqqətinə çatdırıldı. Həm teatrla bağlı, həm kino sahəsi ilə bağlı, həm digər sahələrlə bağlı müxtəlif məsələlər diqqətə çatdırıldı və o belə deyim də, artıq bir ay 15 gün bugün tamam olur həmin görüşdən. Bugün yəni mətbuatda da, televiziyada kifayət qədər geniş müzakirə olunub, çoxlu danışılıbdır. Ancaq həqiqətən də həmin görüş mədəniyyət xadimlərinin
uzun müddətdir. Bəli, onlar həmişə görüşürlər ölkə rəhbərliyinə fərdi qaydada müxtəlif tədbirlərdə, ancaq belə bir görüş imkanı yaradıldı ki, onlar bizim sahə üzrə mövcud olan vəziyyətlə bağlı deməli real o mənzərəni bir daha orada müzakirə etmək mümkün oldu. Və bunun nəticəsi olaraq deməli elə həmin görüşdən dərhal artıq elə mart ayının birindən başlayaraq cənab prezident tərəfindən çoxsaylı sənədlər imzalanmağa başlandı. Yəni qeyd olunan məsələlərlə bağlı. İntiqam müəllim, biz söhbətimizi davam etdirəcəyik. Bax, bu hansı qərarlar idi? Çünki bu barədə istəyirik daha ətraflı danışaq. Bizim qısa bir fasiləmiz olacaq. Bəli, fasilədən sonra söhbətimizi davam etdirəcəyik. Bizə yenicə qoşulan tamaşaçılarımızı salamlayırıq və söhbətimizə davam etdiririk. Studiyamızın qonağı Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri İntiqam Hümbətovdur. Bir daha xoş gəlmisiniz və bizim söhbətimiz yarımça qaldı. Biz danışırdıq cənab prezidentin mədəniyyət işçiləri ilə görüşündən, incəsənət xadimləri ilə görüşündən və görüş sonrası hansı islahatlar keçirildi? Bax, bu haqda istərdik danışasınız. Çox sağ olun. Mən də bir daha yeni qoşulan tamaşaçıları salamlayıram. Qeyd etdiyimiz kimi, deməli mart ayının birində ölkə başçısı cənab İlham Əliyev və birinci xanım Emin xanım iştirakı ilə mədəniyyət işçiləri ilə böyük bir görüş keçirildi. Orada qeyd olunan təkliflər, müzakirə olunan məsələlərlə bağlı mart ayının birində deməli elə dərhal həmin gündən çoxlu mükəmməl sənədlər imzalanmağa başladı. Azərbaycan kinosunun inkişafı ilə bağlı mühüm bir sənəd imzalandı. Elə həmin gün, martın biri. Həmin deməli sərəncamla Azərbaycanda kino sahəsinin inkişafı ilə yeni filmlərin çəkilişi, gənc kinematoqrafçıların dəstəklənməsi məqsədi ilə ölkə başçısının ehtiyat fondundan vəsait ayrıldı 5 milyon manat. Eyni zamanda orada Mədəniyyət Nazirliyinə tapşırıldı ki, 3 ay müddətində Azərbaycanda yeni kino konsepsiyasının hazırlayıb ölkə rəhbərliyinə təqdim olsun. Yəni burada tək o vəsait ayrılması o bir mühüm məsələdir. Ancaq onunla yanaşı kino sahəsinin inkişafı ilə bağlı yeni bir sənədin hazırlanması ilə bağlı tapşırıq verildi. Həmin görüşdən sonra həyata keçirilən deməli mühüm tədbirlər xüsusən teatr sahəsini əhatə etdi. Mən qeyd etməliyəm ki, bəlkə də daha çox teatr ictimaiyyəti həmin o görüşün təsiri altındadır. Nəyə görə? Xüsusi bir sərəncam imzalandı. Teatr və konsert müəssisələrində çalışan işçilərin əmək haqlarının artırılması ilə bağlı. 50% həcmində artırıldı. Bu çox ciddi bir rəqəmdir. Mən təxminən deyə bilərəm, bizim yəni Nazirliyin müvafiq şöbəsinin ilkin məlumatları idi bu. Deməli, bu sərəncamla təxminən 38-40 minə yaxın mədəniyyət sahəsində çalışan işçilərin əmək haqqına bu təsir edirdi. Və ümumilikdə həmin məqsədlə əlavə olaraq büdcədən ilin axırına qədər 40 milyon manata yaxın vəsait ayrılacaq, sərf olunacaqdır. Yəni bu kifayət qədər ciddi bir məbləğdir, rəqəmlərdir və bu yenə deyirəm, cənab prezidentin xüsusi bir diqqətin qayğısını göstərdi. O dərhal reaksiya verdi, dedi ki, biz burada heç bir problem yoxdur, o sahənin əmək haqqlarının artırılması üçün müvafiq göstərişlər veriləcək. Sonra bizim iki böyük teatra akademik status verildi. Bəli. Musiqili teatrımız və Dövlət Rus Dram Teatrı. Yəni bilirsiniz, bu akademik statusunda böyük bir əhəmiyyəti, üstünlüyü var. Həmin statusda teatrda çalışan kollektivlərin əmək haqqı əhəmiyyətli dərəcədə artırılır. Onların sosial müdafiəsinə çox ciddi təsir olur. Bunun ardınca demək olar ki, yaradıcı ittifaqlara maliyyə vəsaitinin ayrılması haqqında bilirsiniz, rəssamlar ittifaqı, yazıçılar ittifaqı, bəstəkarlar bunlara bir xüsusi maliyyə vəsaiti ayrıldı. Bizim teatrlarımıza, aparıcı teatrlara bir dəfəlik maliyyə yardımı ayrıldı. Kifayət qədər ciddi bir rəqəmlər idi, onlara bir maliyyə yardımı köməkliyi edildi. Onun ardınca bir sıra bizdə mədəniyyət ocaqlarının yenidən qurulması elə imzalandı. Həmin ərəfədə Tovuz deməli şəhərində Aşıq Sənəti Muzeyinin tikintisi ilə bağlı, Çıraqqala abidəsinin bərpası ilə bağlı. Demək istəyirəm ki, bu tapşırıqlar, bu sərəncamlar bu gün də onların icrası ilə bağlı işlər davam edir. Bildiyiniz kimi həmin görüşdən dərhal sonra deməli hörmətli Mehriban Xamiyan da xüsusi bir görüş oldu. Bakı şəhərində bilirsiniz, orada təkliflər səslənmişdi. Abidələrin, heykəllərin qoyulması ilə bağlı müzakirə edildi və bu məsələ də bu gün də öz aktuallığındadır. Bizim deməli Bakı şəhərinin müxtəlif yerlərində görkəmli xadimlərin, mədəniyyət incəsənət xadimlərin, o cümlədən tarixi belə şəxslərin abidələrinin, heykəllərinin qoyulması ilə bağlı təkliflər bu gün də müzakirə edilir. Bəli. Yəni həmin görüşdə cənab prezident qaldırılan bütün məsələlərə ayrı-ayrılıqda xüsusi diqqət yetirdi. İntiqam müəllim, istəyirik biraz danışaq bu bölgələr
şəhərlərdən bölgələrə adlı yaradıcılıq festivalından. Bu yaradıcılıq festivalı nə verəcək Azərbaycan mədəniyyəti üçün? Məsəf etmirəmsə 17 bölgədə keçirilir bu, 16-17 bölgədə. Bəli, bəli, çox sağ olun. Bu doğrudan da çox maraqlı bir layihədir. Deməli, bizdə artıq konkret olaraq bu proqram şəkilində əvvəllər də belə tədbir olub. Hər hansı bir bölgənin digər yerlərdə onların öz mədəniyyətini nümayiş etdirməsi, mədəniyyət nümunələrini orada təqdim etməsi, musiqisin, incəsənətin nümayiş etdirməsi. Ancaq artıq 2 ildir ki, bizdə bu konkret olaraq proqram əsasında, deməli, qrafik təsdiq olunub. Bölgələrdən bölgələrə bizim 15 regional idarə və Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin yaradıcı kollektivləri, istedadlı şəxslər, sənət adamları, əl işləri, sənətkarlıq, demək olar ki, mədəniyyətin bütün sahələrini əhatə etdirən nümunələr bizim bölgələrimizdə bəli, nümayiş etdirilir. Axırıncı bizdə 2 gün əvvəl, bundan əvvəl orada Neftçala, ondan əvvəl saatlı rayonlarında bu keçirildi, deməli, həmin tədbirlər. Təşəkkür edirik, İntiqam bəyəm gəldiniz, ətraflı suallarımızı cavablandırdınız və mədəniyyət sahəsində də aparılan islahatlarla yaxından tanış olduq bir daha. Təşəkkür edirik, sabahınız bir daha xeyirli olsun. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. İnşallah növbəti görüşlərimizdə daha geniş məlumatları sizin və tamaşaçıların diqqətinə çatdıraraq. İnşallah. Təşəkkürlər studiyamıza gəldiyiniz üçün. Bizə isə ayrılan vaxt burada yekunlaşdı əziz tamaşaçılarımız, amma sabah eyni vaxtda, eyni məkandan sizi salamlayacağıq. Bizi izləməyi unutmayın, gözünüz bizdə olsun, gözünüz ATV-də olsun, çünki bir-birinə maraqlı verilişlər hələ sizi gözləyir. Bəli, ATV səhər yekunlaşsa da gün yeni başlayır, günə. Gün yeni başlayırsa ATV səhəri izləməklə siz deməli məlumatlı oldunuz və həmişəki kimi mən bir məqamı xüsusi vurğulamaq istəyirəm ki, ATV səhəri izləməklə bir addım öndəsiz, buna əmin ola bilərsiniz. Təşəkkür edirik bizi izlədiyiniz üçün, sabah yenidən eyni vaxtda görüşənə dək. Sağ olun.